Salam mənimlər, hər vaxtınız xeyir olsun. Hər birinizin axşamı xeyir olsun. Çox sağ olun, Aysim, yaxşıyam. Bugün sizlərlə əməli yazılar mövzusunda belə deyək ki, danışacağıq. Bu haqda yəqin ki, ekrandakı profildən də görürsüz. Mən MHM Tədris Mərkəzinin Azərbaycan Dil və Ədəbiyyat müəllimim Aysel Mustafayeva danışacaq. Ekranda əyani formada mən həmin əməli yazı nümunələrini sizlərə göstərəcəm ki, siz sadəcə olaraq nəzəriyyə ilə kifayətlənməyəsiniz də, əməli yazı nümunələrinin öz üzərində iş apararaq və onların nümunələrinə baxaraq, əməli yazı nümunələrində hansı problemləriniz varsa, əməli yazı nümunələrində nədə əziyyət çəkirsinizsə, nəyi nəyinə qarışdırırsınızsa, həmin məsələlərə aydınlıq gətirmək üçün bugün biz əməli yazı nümunələri üzərində iş aparacağıq. Yəni onları daha dərindən mənimsəmək və sizə qaranlıq qalan məqamları işıqlandırmaq niyyətindəyik inşallah. Sonradan qoşulan bütün müəllimləri bir daha salamlayıram. Deməli, rəsmi işgüzar üslub, bilirsiniz ki, dilimizdə 5 üslub var, onlardan biri rəsmi işgüzar üslubdur və rəsmi işgüzar üslubda rəsmi və işgüzar sənədlərin dili əhatə olunur. Ekranda da görürsünüz ki, həmin o sənədlər, yəni belə deyək, əməli yazılar dedikdə rəsmi və işgüzar sənədlər birlikdə əməli yazılar hesab olunur. Ekranda rəsmi və işgüzar sənədləri əhatə edən bir çərçivə görürsünüz. Bu, ümumiləşmiş bir çərçivədir. Ümumiyyətlə, demin vəsaitində də və yaxud da digər oxuduğunuz hər hansı bir vəsaitdə də rəsmi və işgüzar sənədlər qruplaşdırılır. Biz əvvəlcə bilməliyik ki, bu rəsmi və işgüzar sənədlərin hansı xüsusiyyətləri var, onlar bir-birlərindən nəyə görə fərqlənir və onların oxşar cəhətləri nədir? İlk öncə oxşar cəhətlərindən danışmaq istəyirəm. Rəsmi və işgüzar sənədlərin oxşar cəhətləri odur ki, hər ikisinin müəyyən standart formaları var. Yəni, aktın öz yazılma forması var, teleqramın öz yazılma forması var, məruzənin və yaxud digər əməli yazı növlərinin hər birinin öz standart forması var ki, o formada yazılır. Hər ikisinin ortaq cəhəti onların həm rəsmi, həm işgüzar sənədlərin yığcam şəkildə olmasıdır və hər ikisində belə bir cümlə ilə rastlaşa bilərsiniz, fərdi nitq ünsürlərindən qaçılır. Yəni, məsələn, ərizə yazarkən sən orada nə öz belə deyək, dialektindən istifadə edə bilərsən, tutaq sən şəkillisənsə şəkil dialektindən istifadə edəməməlisən. Yəni, orada o fərdi nitq ünsürlərini kənar qoymalısan da, fərdi nitq ünsürlərindən kənarlaşmalısan, obrazlı ifadələrə, yəni məcazi mənalı ifadələrə ehtiyac yoxdur, artıq sözlər orada işlədilmir. Bu, həm rəsmi, həm işgüzar sənədlərin oxşar cəhətidir. Zəhmət olmasa, mənə diqqətlə qulaq asın ki, sonda biz elə MHM Tədris Mərkəzinin əməli yazılarla bağlı olan testlərinə də bir yerdə baxacaq ki, görək biz bugün mənimsədiyimiz mövzunu hansı səviyyədə mənimsəmişik. İndi isə ondan fərqlərindən danışaq. Gördüyünüz kimi rəsmi sənədləri biz göstəririk. Konstitusiya, qanun, qərar, məcəllə, sərəncam, fərman, nazirlərin tutaq ki, əmrləri, hökumətin sərəncamları və s. Bunlar rəsmi sənədlərdir. Digərlər isə işgüzar sənədlər. Rəsmi sənədlərdə bir hüquqi məzmun olur. Yəni, onlar hüquqi məzmuna malik olur və tarixi əhəmiyyət daşıyır. İşgüzar sənədlərdə elə bir əhəmiyyət yoxdur. Yəni, xüsusi dövlət əhəmiyyətə daşımaq məzmunu yoxdur. Yəni, heç bir ərizə xüsusi dövlət əhəmiyyətə daşımır, amma hansısa bir qərar, hansısa bir fərman, hansısa bir qanun xüsusi dövlət əhəmiyyəti daşıyır. Və belə deyək də, şəxs rəsmi sənədlərdən fərqli olaraq işgüzar sənədləri onu hazırlayan şəxs özü hazırlaya bilər. Yəni, məsələn, tərcümə halı mən özüm yaza bilərəm, amma sərəncamı mən yazmıram. Yəni, xüsusi dövlət əhəmiyyətdən malikdir. Və bir də onların bir fərqli cəhəti var ki, rəsmi sənədlər mütəxəssislər tərəfindən hazırlanır. Yəni, hansısa bir mütəxəssis qrup olur, onlar oradakı əsas məsələləri müzakirə edirlər ki, orada heç bir problem, səhv olmasın. Deməli, bu ekranda gördüyünüz rəsmi sənədlər idi, digərləri işgüzar sənədlər, bir də diqqətlə baxaq, işgüzar sənədlərdə biz elan, məktub, ərizə, tərcümə hal, teleqram, izahat, protokol, arayış, akt, hesabat, rəy, məruzə, referat, təqdimat bunlar haqqında danışacaq. Ekranda bir dənə anket yoxdur. Anket haqqında mən sizə məlumat verəcəm. Nəyə görə? Çünki ibtidai sinif dərs vəsaitlərində şagirdlərə tədris olunur anket. Ona görə də biz onun haqqında da məlumat əldə eləyəcək. Ekranda rəsmi və işgüzar sənədləri gördünüz. Düşünürəm ki, onların oxşar və fərqli cəhətləri müəyyən qədər sizin hər birinizə aydın oldu. İndi isə onların hər birindən bir-bir işləyək ki, görək orada hansı məsələlərə diqqət yetirməliyik.
Yəni nümunələr əsasında. Deməli, baxın, ekranda hal-hazırda ərizə var. Ərizə də bilirsiniz ki, əməli yazı növlərindən biridir və bunun da özünə məxsus xüsusiyyətləri var. Bu xüsusiyyət nədir? Görürsünüzsə, onun əvvəl yazılmış formasında, məsələn, bir vərəq götürsəz, onun hansı hissəsində göstərilir? Əvvəlcə 2-də 1, sətrin 2-də 1 hissəsi deyirik buna. Yəni, əvvəlcə tam yarıdan, tən yarı hissədən ərizənin kimdən kimə yazılması haqqında bir məlumat olmalıdır. Məsələn, burada qeyd olunub, məsələn, ərizə kimə yazılır? Məsələn, 106 nömrəli məktəbin direktoru Əşrəf Tağıyeva həmin məktəbin 11-ci sinif şagirdi Sevda Məlikovadan. Və əvvəlki ərizələrdən fərqli olaraq artıq biz tərəfindən sözündən müəllimlər istifadə eləmirik. Ola bilər burada bəlkə qoşulanlar arasında kimsə olar, o düşünər ki, axı biz əvvəllər tərəfindən sözündən istifadə edirdik. Artıq ərizələrdə tərəfindən sözündən istifadə etməyə ehtiyac yoxdur. Kimə müraciət edirəmsə, bu daha çox ərizələr biz məktəbdə bizə çox lazımlı olan bir sənəd olduğuna görə, işgüzar sənəd olduğuna görə ərizələrdə buna fikir veririk. Ayrıca məktəbin şagirdi direktora yaza bilər, məktəbin müəllimi direktora yaza bilər. Təbii ki, bu ancaq məktəblə belə deyək də, məhdudlaşmır da. Siz hansısa başqa bir rəsmi qurumların idarə edici şəxslərinə də yaza bilərsiniz ərizəni, amma bu ərizələr məzmununa görə iki xarakter daşıyır. Siz ərizə yazarkən o ərizədə şikayət xarakteri də daşıya bilərsiniz. Məsələn, hansısa bir vətəndaşa qarşı olan bir hüquq pozuntusu var və onunla bağlı şikayət xarakterli ərizə də yaza bilər. Xahiş məqsədli ərizələr də yazıla bilər. Məsələn, tutaq ki, orta məktəblərdə biz ən çox bu formada xahiş məqsədli ərizələr görürük. Hansı ki, orada məsələn, şagirdlərin hansı dərnəyə, rəsm dərnəyinə üzv olmağı ilə bağlı şagirdlərin dilindən məktəbin direktoruna ərizə yazılır. Sonra şəxsiyyət vəsiqəsi almaqla bağlı ərizə yazıla bilər. Yəni, ərizənin sağ küncündə biz ərizənin kimdən və kimə yazılmasından bağlı məlumatı qeyd edirik. Onun tam eyni ardıcılığında gördüyünüzsə də biraz kənara gələrək ortada böyük hərflə ərizə sözünü qeyd edirik. Məsələn, burada yazılıb ki, anam xəstə olduğu üçün aprelin ayının 15-dən 18-nə qədər ona qulluq etmək üçün mənə icazə verməyinizi xahiş edirəm. Yəni, şagird məktəb rəhbərliyindən müəyyən bir müddət üçün icazə istəyir. Ola bilərdi ki, məsələn, tutaq ki, kimsə başqa bir, məsələn, mənim hansısa bir dərs vəsaitim var, kitabım var, belə deyək ki, Dövlət İmtahan Mərkəzinin ərizə nümunəsində belə bir nümunə verilmişdi ki, mən özümə məxsus olan kitabı, məsələn, tutaq ki, 50 kitabı, 30 kitabı məktəbin kitab fonduna qəbul olunmasına icazə verməyinizi xahiş edirəm. Yəni, burada hər dəfə də şagirdin, müəllimin olmasına ehtiyac yoxdur. Ərizə müxtəlif şəxslər tərəfindən yazıla bilər. Mütləq əllə yazılır. Buna diqqət eləyin. Yəni hər kəsin öz xəttindəndir. Ərizə sözünün öz mənası ərəb sözündən götürülüb ərz sözüdür və bu da müraciət etmək mənası bildirir. Bu müraciət qeyd elədi ki, iki formada ola bilər. Şikayət xarakterli müraciət və xahiş məqsədilə olunan müraciətlər. Ərizələrin də iki forması olur. Sadə və mürəkkəb ərizələr. Bunlar hardandır yazmışsınız? Yəni, hardandır deyəndə ki, nümunələri ekrana gətirmişik ki, onlarla bağlı danışaq. Video linki də sizin hər birinizdə qalacaq da. Siz o linkə yenidən baxa bilərsiniz, nə isə unutsanız. Yəni, qəbula düşmək məsələsinə gəlincə, əməli yazı nümunələrinin hansını qəbula düşməklə bağlı bir nümunə yoxdur. Biz bütün əməli yazı nümunələrini bilməliyik ki, hansı düşsə onu yerindəcə cavablandıra bilək. Ərizələrin formasına, məzmununa görə dediyi iki forması var, şikayət və xahiş məqsədli. Bir də onların formasına görə növləri var, yəni sadə və mürəkkəb ərizələr. Sadə ərizə odur ki, sən orada əsas fikrivi bir neçə cümlənin ifadə edirsən, amma mürəkkəb ərizə forması olanda orada rəsmi sənədlərin adı çəkilir. Yəni, həmin o rəsmi sənədə münasibət göstərilir, onun icrası üçün rəhbərlikdən sərəncam verilməsi xahiş olunur. Bu isə mürəkkəb forma olur. Aha, çox sağ olun diqqətinizə görə. Ərizədə verilən tələbləri yenə qeyd edirik. Orada ərizənin kimdən kimə yazılması olmalıdır, yığcam olmalıdır. Mütləq hər kəs öz xəttindən yazmalıdır. Sonunda gördüyünüz kimi imza və tarix göstərilir. Yəni, bu formada ərizə yekunlaşır. Mənə elə gəlir ki, ərizə elə də çətin bir sənət deyil və biz kifayət qədər çox bu əməli yazı nümunəsindən istifadə edirik orta məktəbdə. Yəni, müəllimlər olaraq orta məktəbi xüsusi vurğulayıram. Həm müəllimlər, həm şagirdlər kifayət qədər çox istifadə edirik. Sonra bizdə gəlir, istəyərdim izahatdan danışım.
Çünki ərizə ilə izahatın yazılış forması bir-birinə çox bənziyir. Demək olar ki, eyni formadır, sadəcə olaraq məzmunu fərqlənmiş olur. Ola bilər ki, mən burada onun şəklini ekranda yüklənməmiş ola bilər. Aha, izahatda necədir? Yox, ekranda bu qalsın, izahatda da özüm qısa məlumat verim. Bəli, mütləq test edəcək ki, bunların möhkəmləndiyini görə bilək. İzahat forması necədir? İzahat da eynən ərizə kimi yazılır. Sadəcə bir məsələ var ki, bu da yenə ərəb mənşəli sözdəndir. Elə adından da görsənir ki, nəsə izah olunur. Yəni, hər hansı bir məsələ aydınlaşdırılır, şərh olunur. Həm şifahi formada izahat vermək olar ki, məsələ, həm yazılı formada izahat vermək olar. Amma bunun da yenə sadə və mürəkkəb forması olur. İzahatda da yenə baxın, vərəqin 2-də 1 həcmi hissəsinə deyirik də, biz yarısından yenə kimdən kimə ünvanlandığı göstərilir. Bir dənə fərq olur ki, ərizə yerində izahat sözü yazılır və orada nəyinsə səbəbi açıqlanır. Məsələn, tutaq ki, indi ekranda ərizədir, amma üzrlü hesab edin, ola bilər şəkil yükləməyib. İzahatda, məsələn, tutaq ki, mən yazmışam ki, hansısa bir gün məktəbdə dərs buraxmışam, direktora yazıram ki, məsələn, filan günlərdə mənim dərsdə olmamağımı üzrlü hesab edəsiniz. Yəni, öz açıqlamamı verirəm də belə deyək. Məsələn, deyirəm ki, məsələn, hansısa şagird dərsdən qaçıb, valideyn olaraq izahat yazıram ki, məsələn, filan gündə dərsdən yayınıb, yəni bir valideyn olaraq bundan xəbərim var, səbəbi bu olub, nə isə qeyd edirəm. Bu zamanda izahat olmuş olur. Yəni, eyni formada, sonluğu da, başlığı da, sonluğu da sadəcə orta hissəsində ərizə yenə izahat olur və səbəb göstərilir ki, hansı səbəbdən yəni hadisə baş verib, yəni nə hadisə baş verib və niyə baş verib. Yəni, onu qeyd edirik izahat nümunəsində. Yenə kimə, kimdən hissəsi eynidir. Hər şey aydın olmalıdır, sadə olmalıdır. Ərizə kimi bunu da yazan şəxs özü yazmalıdır. Sadəcə bunun ortasında izahat sözü böyük hərflə göstərilməlidir. Deməli, izahatdan sonra burada bizdə əməli yazı növü annotasiya gəlibdir. Annotasiya ümumiyyətlə bütün dərsliklərdə, bütün aldığınız test vəsaitlərində qısa da olsa bir annotasiya olur. Yəni, onun haqqında belə deyək ki, səhifəsinin həcmi və yaxud da ki, digər o kitabla bağlı məsələlər öz əksini tapır. Annotasiya latın sözüdür. Yəni, ekranda gördüyünüz nümunə annotasiyadır. Yəni, əlavə qeyd aparmaq mənasını daşıyır. Yəni, məsələn, hər hansı bir kitabın, jurnalın, məqalənin məzmununu qısa şəkildə şərh edir. Məsələn, siz bir kitab almaq istəyirsiniz, onun ön səhifəsini açırsınız. Ön səhifəsində qeyd olunur. Bax, belə bir məlumat. Test kitabı da ola bilər. Hansısa bədii kitab da ola bilər, elmi kitab da ola bilər. Onun haqqında qısa bir məlumat olur. Bu məlumat nədən ibarətdir? Ekranda gördüyünüz kimi kitabın adı əvvəlcə göstərir ki, kitabın adı nədir? Nəşriyyatı haradır? Mütləq nəşriyyat qeyd olunur. Məsələn, Şərq Qərb nəşriyyatı, burada elm nəşriyyatı yazılıbdır. Harada nəşr olunması, həcmi, görsü səhifəsinə qədər yazılıb. 760 səhifə, 2004-cü ildə nəşr olunub. Sonra onun haqqında ideya məzmunla bağlı, yəni nə məqsədlə yazılıb bu kitab? Yəni bu əsəri yazan müəllif nə məqsəd daşıyıb? Əsər olsun, test kitabı olsun, fərqi yoxdur. Məqsədi nə idisə, onu bir neçə cümlə ilə izah eləmək. Məsələn, görürsüz, burada Azərbaycan ədəbiyyatı tarixi dırnaq içində verilən o vəsaitin adıdır, yəni dərsliyin adıdır. Buna aid annotasiya verilib ki, yəni burada bu kitab filan nəşriyyatda nəşr olunub, neçənci ildə nəşr olunub və bunun içində nələrdən bəhs olunur. Ola bilər ki, bugünə qədər kitablar alanda buna fikir verməmişsiniz, amma özünüzdə olan vəsaitlərdə də fikir verə bilərsiniz buna ki, kitabın əvvəlində bu qədər əhatəli olmasa da qısa şəkildə nəşriyyatı, nəşr olunduğu il, səhifəsi, kitabın adı və əsas məqsədi, mahiyyətini göstərən bir yazı olur ki, biz bu yazıya nə deyirik? Annotasiya deyirik, latın mənşəli sözdür və qeyd aparmaq, əlavə etmək mənası daşıyır. Bu annotasiyadır. Mən danışarkən əgər kimisə mənə sual olarsa, sualını ünvanlaya bilər, heç bir narahatçılıq yoxdur. Sonra ən çox işlətdiyimiz, ərizə izahatdan sonra ən çox işlətdiyimiz əməli yazı növlərindən biri də arayışdır. Arayışın özünə məxsus xüsusiyyətləri var, konkret standart forması var arayışın. Yəni, burada bir cümlə var ki, testlərdə ən çox işlənən cümlə budur. Hər hansı bir şəxsin kimliyini təsdiq etmək məqsədi ilə verilən əməli yazı nümunəsidir arayış. Məsələn, tutaq ki, arayış bir arayışda bir və ya bir neçə şəxs haqqında məlumat vermək olar. Belə deyək ki, daha mürəkkəb formalar da var.
Bəzən ola bilər ki, hətta cinayət xarakterli məsələlər də arayışda öz əksini tapa bilər. Yəni arayışın özünə məxsus forması var. O forma nədən ibarətdir? Ekranda baxın görürsüz. Küncdə sol tərəfdə yazılıb idarənin ştampı. Burada bunu sözlə yazıblar, amma siz arayışı aldığınız zaman orada o ştamp, yəni möhürlü şəkildə belə deyək də qeyd olunur. Ortada arayış sözü yazılıb. Sonra sağ tərəfdə mütləq bu həqiqətən sözündən başlayır. Məsələn, həqiqətən filan kəs o filan kəs filan ali təhsil ocağında, məsələn, ADEPU-da təhsil alıb, filan xəstəxanada işləyir, filan yerdə yaşayır. Yəni bu həqiqətən sözündən başlayır və sonda orta hissədə görürsüz, arayış Suraxanı rayon icra hakimiyyətinə təqdim etmək üçün verilir. Burada arayışın təqdim olunduğu yer mütləq göstərilməlidir və sonda idarə rəhbərinin imzası və möhürünlə öz əksini tapmalıdır. Yəni arayışın əsas xüsusiyyəti bir şəxsin kimliyini təsdiq etməkdir. Arayış sözünün kökü özdə feil olduğuna görə bu alınma söz deyil, milli mənşəli söz. Məsələn, bayaq dediyimiz ərizə, izahat, annotasiya bunlar alınma idi. Ərizə, izahat ərəb dillərindən, annotasiya isə latın mənşəli sözüydü. Arayış sözü isə sırf milli mənşəli sözdür. Yəni burada əsas yadda saxlayırsınız ki, bir şəxsin kimliyini təsdiq etmək üçün. Yəni bir şəxsin iş yeri ola bilər, sağlamlığı ola bilər, yaşayış yeri ola bilər, cinayət işindən bağlı tərtib oluna bilər. Yəni müxtəlif xarakterlər daşıya bilər də, yəni bu. Və mürəkkəb məzmunlu arayışlar da ola bilər ki, onun hər hansı təşkilatlar bir-birinə təqdim eləsin. Əsas hissələrə fikir verdi ki, solda ştamp olmalıdır, sağda arayış haqqında məlumat ki, arayış hansı məqsədlə verilir. Və axırda idarə rəhbərinin imzası və möhürlə öz təsdiqini tapmış olur. Bu da arayışın özünə məxsus xüsusiyyətləridir. Sonra bizdə gəlir. Aha, görürsüz ekranda hal-hazırda bir tərcümə-i hal nümunəsi. Tərcümə-i hal nümunəsi, tərcümə-i hal sözünün özünü yazarkən iki sözün arasında defis işarəsindən istifadə eləmək lazımdır. Zəhmət olmasa buna diqqət edin. Bəzən onun düzgün formada yazılmır tərcümə-i hal sözü. Deməli, tərcümə-i halda biz nəyə fikir verməli? Biz özümüz haqqında məlumat veririk. Yəni, ailə üzvlərimiz haqqında və özümüz haqqında. Tərcümə-i hal bir şəxsin həyatındakı əsas hissələri, məqamları ardıcıl şəkildə təsvir etməsidir. Bir növ həyat tarixçəsi deyil, qeyd olunur Dövlət İmtahan Mərkəzinin kitabında da. Müxtəlif sahələrdə, yəni istifadə oluna bilən, yəni həyatın müxtəlif sahələrində istifadə olunan bir yazı növüdür. Siz bundan nə zaman istifadə edə bilərsiniz? Ola bilər ki, hansısa şagird ali təhsil müəssisəsinə qəbul olsun və yaxud da orta ixtisas təhsil müəssisələrinə qəbul olsun. Bu zaman o özü haqqında tərcümə-i hal yaza bilər və yaxud da siz hansısa bir işlə təmin olduğunuz zaman, hansısa bir məktəbə işə qəbul olduğunuz zaman özünüzlə bağlı tərcümə-i hal yaza bilərsiniz. Yəni tək siz yox, hər kəsə aiddir bu. Hansısa bir rəhbər vəzifəyə çəkilərkən yazıla bilər, mükafat təqdim olunarkən, hər hansı bir ictimai siyasi bir partiyaya, təşkilata üzv olarkən, yəni həyatın müxtəlif məqamlarda, yenə bir daha xüsusilə qeyd eləmək istəyirəm, yəni işə qəbul olunarkən ola bilər, ali təhsil müəssisəsinə qəbul olunarkən yazılır, hansısa bir rəhbər vəzifəyə irəli çəkilərkən yazıla bilər, bir şəxsə mükafat təqdim olunarkən, hər hansı bir partiyaya, təşkilata üzv qəbul olunarkən şəxs özü haqqında tərcümə-i hal nümunəsi nə müraciət eləyə bilər. Yəni bunun da öz tələbləri var. Tələbləri nədir? Burada indi şəkil yığcam düşüb, yuxarıda söz düşməyib. Tərcümə-i hal sözü yazılır tam ortadan və tərcümə-i halda hər hansı bir şəxsin doğulduğu il, ay, gün və onun həyatı barəsində faktlar qeyd olunur. Məsələn, adətən birinci sən özündən başlayırsan, mən sözündən başlayırsan. Əvvəllər biz başlayanda məndən sonra tirə qoyurduq, amma yeni nümunələrdə gördüyünüz kimi virgül işarəsindən göstərilib. Yəni burada mübtədanın əlavəsi kimi qeyd olunur. Mən Əliyev Vəli Şirəlioğlu özünü təqdim edir. Neçənci ildə harda anadan olduğunu, hansı məktəbdə birinci sinifə daxil olub, sonra fəaliyyətini. Məsələn, tox orta məktəb şagirdi bunu yazsa, maksimum yazacağı söz bu olacaq ki, hal-hazırda məsələn 255 nömrəli məktəbin mən 9-cu sinif şagirdiyəm, sonra keçəcək digər məlumatlara, yəni özü haqqında ətraflı bir məlumat verə bilməyəcək, yəni limitli olacaq da belə deyək. Amma digər şəxslər tərcümə-i hal yazarkən öz həyatından bağlı nüansları qeyd eləməlidir ki, orada onunla bağlı hansı faktlar var, yəni ona görə də tərcümə-i hal sadə də ola bilər, mürəkkəb də ola bilər.
Mürəkkəb təcrübəyə halların fərqi odur ki, burada həm özünün, həm ailə üzvlərinin həyatı və məşğuliyyəti haqqında məlumat verilir də. Yəni, bu artıq mürəkkəb təcrübəyə halı olmuş olur. Yenə ad, atasının adı, soyadı, doğum tarixi, məktəbə qədər olan dövr, yəni neçənci ildə dünyaya gəlib, məktəb dövrü, məktəbdə əgər hansısa bir ictimai bir vəzifə daşıyıbsa, məsələn, hansısa xüsusiyyətlərin seçilibsə, olimpiyadalar qalib olubsa, hansısa şagird, məsələn, hansısa yarışlarda yer tutubsa, özü haqqında o məlumatı da qeyd eləyə bilər. Nailiyyətləri belə deyək də, mükafatları, təltifləri varsa. Yox, əgər orta məktəb şagirdi haqqında yox, daha yaş baxımından fərqli bir şəxsdən yazılırsa, bu zaman ailə, belə deyək ki, onun özünün nailiyyətlərindən qeyd olunur ki, hansı nailiyyətlərə imza atıb. Sonra sonda isə gördüyünüz kimi tərcümə halının yazılma tarixi, bir də onu yazan şəxsin imzası olur və tərcümə hallar da ərizə və izahatlar kimi mütləq şəxsin öz xətti ilə yazılır. Mənə elə gəlir ki, tərcümə halda da ciddi bir problem yaşaması, çünki şəxsin özü haqqında məlumatdır, hansı məqamlarda yazıldığını da qeyd elədik. Bu tərcümə hal haqqında bizim bilməli olduğumuz ən vacib məqamlar. Sonra bizdə elandır. Elan müxtəlif səbəblərdən bir dəqiqə rəylər ekranda etdi, zəhmət olmasa mən onu düzəldim. Deməli, elan müxtəlif formalar deyərkən, yəni müxtəlif məzmunlarda ola bilər, yəni müxtəlif məzmunda elan yazıla bilər. Məsələn, orada biz nəyə fikir verməliyik? Məsələn, burada bir elan verilib, məktəbin akt zalında pedaqoji şuranın iclası olmalı. Bu, ümumiyyətlə, orta məktəbdə işləyən hər kəs bilir ki, bu elanı davamlı olaraq biz məktəb rəhbərliyinin qapısında görə bilirik. Burada əsas odur ki, sizi məlumatlandırır elanda. Mütləq, baxın, burada bir fərqlilik gördünüz də yəqin ki. Məsələn, elanda ərizədən, izahatdan fərqli olaraq tarix əvvəldə göstərildi. Baxın, 2006-cı il 17 mayda. Məsələn, ərizədə, izahatda, tərcümə halda tarix imza sondaydı. Amma elandır, protokoldur, aktdır, bunu diqqətlə yadda saxlayın. Bunlarda tarix mütləq əvvəldə göstərilir. Bu məsələyə laqeyd qalmayın, unutmayın. Elan, protokol, akt, yəni əməli yazı növlərinin içərisində, yəni belə deyək ki, məşhur olan yazı növləridir ki, bunlarda mütləq tarix əvvəldə göstərilir. İstər protokolun, istər aktın, bunların əvvəldə göstərilir, yəni tarixi. Deməli, elanda nəyə fikir veririk? Yəni, ümumiyyətlə, bu elan, bildiriş, afişa, anons, reklam, bunlar əməli yazının ən sadə formaları hesab olunur. Məzmununa görə bir neçə növ olur. Hal-hazırda ekranda biz elan nümunəsi görürük, amma bunun anons forması da ola bilər, reklam forması da ola bilər, bildiriş və afişa forması da ola bilər ki, yəni onlar da anons, reklam, afişa, bildiriş, bunlar da elan xarakterli əməli yazılardır. Yəni, burada da bir və ya bir neçə məlumat öz əksini tapır həmin məlumatlarda. Yəni, burada mahiyyət qeyd olunur, saat dəqiq göstərilir, keçiriləcəyi yer göstərilir, mütləq saat və keçiriləcəyi yer. Və məlumatı kimin verməsi? Məsələn, görürsünüz, burada məlumatı məktəb rəhbərliyi verdiyi üçün orada direktorluq yazılıbdır. Amma, məsələn, başqa bir elan formasında yenə məlumatı kim veribsə, onun məlumatı verən tərəf qeyd olmalıdır. Və burada məzmun da görürsünüz, əhatə olunub ki, pedaqoji şurada 3 məsələyə toxunulacaq. O məsələlər nələrdir? Yəni, tədris ilində qarşıda duran vəzifələr, təşkilati məsələlər və çıxışlar. Çıxışlar da ki, yəni, biz burada nəyə fikir veririk? Çıxışlar tutaq ki, iclas boyunca metod birləşmə rəhbərlər çıxış eləyə bilər, müəllimlər çıxış eləyə bilər, hansısa lazım. Mənası qışqırmaqdır. Yəni, məsələn, nəyəsə şöhrət qazandırmaq və yaxud da ki, müştəri, tamaşaçı cəlb etmə məqsədindən, istehlakçı cəlb etmə məqsədindən görülən tədbirlərə deyilir. Yəni, əsas məqsəd reklamlarda kütləviləşdirməkdir, məşhurlaşdırmaqdır, bir şey haqqında məlumat yaymaqdır. Yəni, bunlar, belə deyək ki, plakat formasında da ola bilər. Yəni, məsələn, tutaq ki, pul köçürmələrindən bağlı, hansısa bankla bağlı və yaxud digər məsələlərdən bağlı reklam, bildiriş verilə bilər. Afişada isə bilirsiniz ki, biz afişaları daha çox harda görmüşük. Məsələn, hansısa bir xeyriyyə konserti keçirilir, hansısa bir tamaşa keçirilir, onun haqqında məlumat verilir ki, yəni bu hansı, harda keçiriləcək, sonra burada kimlər çıxış eləyəcək, məqsəd nədir, nəyə hat eləyir, nə zaman başlanılır.
Afişada bu göstərilir. Bir də anons var. Elan xarakterli yazılar olduğuna görə bunları sadalayıram sizin üçün ki, elan xarakterli yazılara biz bildiriş, reklam, həm elandan başqa bildiriş, reklam, afişa və anonsu da elan xarakterli sayarkən biz burada elan ötürür. Elan kimi fikir çatdırırıq. Anons amma bunlardan fərqli olaraq fransız sözüdür. Yəni burada kütləvi bildirmək mənası daşıyır. Kütləvi bildiriş sayılır bu. Hər hansı bir televiziyada olsun, mətbuatda, yəni qəzetdə olsun, tamaşa haqqında, konsert haqqında, hər hansı bir kino haqqında verilən qısa bir müxtəsər elana deyilir. Hansısa bir, məsələn, fraqment göstərilir, saatı gedəcəyi gün, həmin verilişin efirə gedəcəyi gün göstərilir, bu zaman bu anons olmuş olur. Deməli, bu elan xarakterli yazılar və onların içərisində yenə qeyd edirəm, bir dənə elanın tarixi əvvəlcədən göstərilmiş olur. Sonra baxın, elə ekranda xeyriyyə konserti mən şifayı danışdım. Amma baxın, burada nümunə göstərilib ekranda. Məsələn, Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə olan bir xeyriyyə konserti. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında tarix göstərilib. Sonra kimlər iştirak edəcək onları göstərilib. Konsertin xeyriyyə məqsədi daşıdığı göstərilib. Və göstərilib ki, əldə olunan vəsait silahlı qüvvələrin yardım fondunun hesabına köçürüləcək və konsert saat 19:00-da başlanacaq. Bu da bizim gördüyümüz bir nümunə. Sonra burada gəlir. Hə, bu nədir? Baxaq. Deyir ki, Sumqayıt şəhəri Yusif Məmmədəliyev adına 31 nömrəli orta məktəbin 9A sinif şagirdi Günel Zakirovanın Mars soyqırımı erməni vəhşiliyinin mariz nümunəsi mövzunu yazdığı inşaya rəy. Rəy nə mahiyyət daşıyır? Yəni, məsələn, burada şagirdin inşasına Azərbaycan dili və ədəbiyyat müəllimi tərəfindən münasibət əks olunub. Görürsünüz, aşağıda yazılıb ki, İmran Namazov, Azərbaycan dili və ədəbiyyat müəllimi tarixi də qeyd edilib ki, şagirdin yazdığı inşaya fikir bildirir həmin belə deyək, rəy formasından. Rəydə yəni artıq bir növ belə deyək də, fərdilik ola bilər. Yəni, müəllim öz fərdi münasibətini istərsəməz əks elətdirəcəyi üçün orada bir fərdilik ola bilər. Rəy də ərəb sözüdür, yəni alma mənşəli sözdür. Yəni, bir şey haqqında fikir bildirmək. Belə deyək, fikir və yaxud da mülahisə. Mülahisə də bilirsiniz fikir deməkdir. Burada, məsələn, müəllim inşa haqqında fikir bildirir. Amma ola bilər kimisə yazdığı bir əsər haqqında fikir bildirilsin. Ola bilər bir tamaşa haqqında, bir kino haqqında, bir nə deyim, konsert haqqında, İnşa haqqında, referat haqqında, yəni bunlar haqqında digər bir məsələlərə bağlı nəyəsə bir rəy verilsin. Yəni bunu əhatə edən bir yazıdır. Bunun qaydasında bəzən yazı sözündən başqa resenziya sözündən də istifadə olunur. Məsələn, deyirlər ki, bir şey haqqında fikir mülahisədir və məsələn, tutaq ki, tamaşadır, kinodur, inşadır, bunların təhlilini özündə birləşdirən, ehtiva eləyən yazı, resenziya, məqalə, fikir, mülahisə bu kimi sözlərdən istifadə olunur. Yəni əsas odur burada. Əsas xüsusiyyət odur ki, bir şey haqqında rəy bildirilir. Və rəydə nə olur? Mütləq rəyin başlığı olur. Başlığını siz gördünüz ki, burada başlıqda rəyin kimə görə yazılır, yəni nəyə rəy bildirildiyi göstərilibdir. Sonra rəyin bir ümumi məzmunu olur. Baxın, içində tam oxumayacağım ki, vaxtımız getməsin. Ekranda da siz istəsəz videonu dayandırıb yenidən sonra baxa bilərsiniz həmin rəyə. Deməli, burada ümumi məzmun var, nəticəsi var. Məsələn, inşadakı əsas xüsusiyyətlər qeyd olunub. Sonda imza var. Rəyçi kimdirsə, onun adı, soyadı var. Burada şəkilin əvvəlində imzanı bəzən qeyd eləmirlər. Çünki onsuz da, belə deyək də, fərqli-fərqli imzalardır. Ona görə, yəqin ki, kitab olduğuna görə onu qeyd eləmirlər. İmza mütləq olur. İmza, adı, soyad və həmin tarix. Rəyin yazıldığı tarix gün, ay, il şəklində mütləq göstərilir. Aha. Deməli, burada rəy haqqında məlumatdan belə əsas məlumatları çatdırdıq ki, yəni rəydə təkcə inşa haqqında yox, kino haqqında, tamaşa haqqında, hansısa bir konsert haqqında, bədii əsər haqqında, inşa haqqında biz rəy bildirə bilərik. Tək biz yox, məsələn, bu rəyi ədəbiyyat müəllimi bildirib, amma hansı bir şair də bildirə bilərdi, hansı bir aktor da bildirə bilərdi, digər şəxslər də bildirə bilərdi. Sonra bizə gəlir akt. Akt o əməl yazı nümunələrindən biridir ki,
Yəni biz burada tarixi əvvəldə veririk. Bayaq da mən sizə qeyd eləmişdim ki, akta buna diqqət edin. Tarix əvvəldə verilir. Məsələn, görürsünüz, akt harada tərtib olunur? Biz məsələn, hal-hazırda Bakıda yaşadığımız üçün akt bizdə Bakı şəhərində tərtib olunur. Məsələn, biz aktın sol tərəfinə Bakı yazırıq. Amma məsələn, hadisə Cəlilabadda baş verirsə, sol tərəfdən Cəlilabad yazılacaq. Mingəçevirdə baş verirsə, Mingəçevir yazılacaq. Yəni bu hissədə sol tərəfdə hadisənin, yəni aktın tərtib olunduğu yer, sağ tərəfdə isə onun tarixi qeyd olunur. Yəni məsələn, siz əyani olaraq gözünüzlə gördüyünüz üçün diqqətlə baxın ki, yəni sonra siz sadəcə cümlə əzbərçiliyi olmasın da sizdə. Yəni siz o aktla bağlı gözünüzün qabağında canlansın ki, müəllim necə danışmışdı, orada biz nəyə üstünlük verməliyik, nəyə önəm verməliyik akt və digər əməli yazı növlərində. Deməli, baxırıq burada. Bir akt nümunəsi verilib. Burada nələr əksinə? Ümumiyyətlə, akt sözünün mənasını da açıqlayayım sizə. Akt sözü, bu da latın mənşəli sözdür. Aktus sözündən də hərəkət, hadisə, cinayət işi deməkdir. Akt sözünün necə məsələn arayışda biz dedik ki, hər hansı bir şəxsin kimliyini təsdiq etmək məqsədilə. Aktda da bir cümlə var, ən məşhur cümlə, testlərdə ən çox işlənən cümlə. Deyir ki, hər bir akt təşkilat tərəfindən ayrılmış komissiyanın iştirakı ilə tərtib olunur. Bu komissiyanın iştirakı sözünü açar söz kimi qəbul edin özünüz üçün. Yəni testlərdə ən çox istifadə olunan. Və məzmununa görə aktın növləri var. Necə ərizənin növləri var idi məzmununa görə, həmçinin aktın da. Bu cinayət aktı ola bilər. Hər hansı bir cinayət hadisəsindən bağlılığı varsa, akt cinayət aktı tərtib oluna bilər. Dövlət aktı ola bilər. Hər hansı bir ictimai əhəmiyyət olan bir fərman, qərar, bunlar dövlət aktı. Bu və ya digər bir faktı açmaq üçün müəyyən edilən akt ola bilər. Məsələn, tutaq ki, məsələn, DİM-in vəsaitinə qeyd olunmuşdur ki, hər hansı bir körpü tikilib və o körpünün istifadəyə yararsız olmasından bağlı bir akt tərtib olunur. Bu artıq hər hansı bir faktı açmaq üçün tərtib olunmuş akt hesabı olunur. Mürəkkəb və ya xüsusi akt özündə bir neçə faktı təsdiq edə bilər. Əsas odur, biz burada açar sözümüz nədir? Xüsusi komissiyanın iştirakı ilə tərtib olunur və lazım olan orqan hansıdırsa həmin orqana təqdim olunur. Tərtibatda biz nəyə fikir verməliyik? Akt sözü gördüyünüz kimi böyük hərflə ortada yazılıb. Sol tərəfdə aktın tərtib edildiyi yer, sağ tərəfdə gün, ay, il göstərilib. Aktı tərtib edənlərin vəzifəsi qeyd olunmalıdır qarşısında. Məsələn, necə ki, burada yazılıb ki, Həmkarlar İttifaqının sədridir, fakültənin dekanıdır, təsərrüfat işləri üzrə prorektordur. Yəni, imzanı çəkən şəxsin, yəni aktı təsdiqləyən şəxsin, aktı tərtib edən şəxslərin vəzifələri də onların adının qarşısında gördüyünüz kimi qeyd olunmalıdır. Nəsə bir yoxlama hadisəsi baş verib, yoxlanılıb, hansısa bir əyər əksikliyi varsa, hansısa materialın qiyməti, kəmiyyəti öz əksini tapmalıdır orada. Və yoxlama aparılıbsa mütləq həm rəqəm, həm də hərflə qeyd olunur ki, bu soru səhvə yol verilə bilər ki, yəni necə deyək, rəqəm səhv getsə belə daxilində hərflə yazılmış forması da olsun ki, bu səhv ortaya çıxsın. Sonra nəticə verilir və məsuliyyət daşıyan, işə vicdanla yanaşan şəxs göstərilir. Ən sonunda aktı tərtib edənlər imzalır. Yəni yenə bu orta hissədə imza olmalıdır. Vəsait olduğuna görə yəqin ki, imzaları qoymayıblar, sadəcə kifayətləniblər. Bilirsiniz ki, ad soyadın qarşısında imza mütləq olmalıdır. Yəni aktda bizim əsas fikir verəcəyimiz nüansların hamısını dedik. Əsas məsələ solda tərtib olunduğu yer, sağda tarix olmalıdır. İçində əks etdirdiyi məsələ əksini tapmalıdır və aktı tərtib edənlərin vəzifəsi sol tərəfdə gördüyünüz kimi qarşısında qeyd olunmalıdır ki, bu hansı şəxslər? Yəni bunu imzalayan kimdir? Məsələn, qonşudur, müəllimdir, şagirddir və yaxud da ki, təşkilati işlər üzrə rəhbərdir, yəni tədris işləri üzrə direktor müavinidir. Kimdirsə vaxtı tərtib eləyən, biz onu mütləq qeyd eləməliyik. Aktla bağlı deyə biləcəklərimiz bu qədər. Sonra protokol. Yenə bu əməli yazılardandır ki, görürsünüz, bunun da əvvəldə tarix var. Baxın, geri qaytaram, akta baxın. Ən ön hissəsində sağ küncünü tarixi gördünüz. Protokola qayıdırıq. Yenə burada öndə tarix var. Tarixi biz akt və protokoldan başqa hansı əməli yazı növündə demişdik? Zəhmət olmasa rəylərə yazın, görün diqqətlə mənə qulaq asmışdınız. Bayaq ən başda danışanda mən dedim ki, ümumiləşdirmələri eləyək beynimizdəki hansı əməli yazı növlərində tarix sonda yox, öndə qeyd olunur. Akt və protokoldan başqa hansı əməli yazı növü idi ki, orada tarix ön hissədə belə deyək ki, qeyd olunmuşdu. Zəhmət olmasa onu qeyd eləyin. Ümumiyyətlə, əməli yazı növləri həm şagirdlərə, həm müəllimlərə kifayət qədər çox lazımlı bir mövzudur. Həyatın müxtəlif məqamlarında biz əməli yazı növlərindən istifadə eləməyə ehtiyac duyuruq və
O zaman çətinlik çəkməyək deyə hər birimiz bu yazılardan məlumatlı olsaq çox yaxşı olar. Bəli, müəllimlərimizdən ikisi qeyd eləyib, əla, əhsən. Demək ki, məni diqqətlə dinləyən müəllimlər var. Bəli, elandan söhbət gedir. Elan, akt və protokol bunların oxşar cəhəti odur ki, bunlarda tarix ön hissədə qeyd olunur. Protokol haqqında nəyi deyə bilərik? Bunu yazan müəllimlərin hamısı da mənim müəllimlərimdir. Çox sağ olun. Deməli, mənim müəllimlərim ifadəsinə qətiyyən ayrı seçkiyə yol vermək istəmirəm. Sadəcə olaraq ilk yazanlar onlardır. Təşəkkür edirəm diqqətlə dinlədiklərinə görə. İlhani müəllimə, bəli, düz yazmışsınız siz də. Çox sağ olun. Yasəf İsmailzadə, hə, o rəy yazmayıbdı. Deməli, protokol. Protokol Yunan mənşəli sözdür. Ümumiyyətlə, orta məktəb dərsliklərində də 8-ci sinif dərsliyində qeyd olunur və onun haqqında məlumat verilir. Yəni, protokolun yazılma forması bütünlüklə göstərilir, şagirdlərə çatdırılır ki, protokol hansı formada olmalıdır. Protokol sözündə protok ilk birinci vərəq deməkdir, kolos yapışdırmaq deməkdir və bu iki sözün birləşməsindən yaranıb. Yəni, bugün protokolun müxtəlif işlənmə məqamları var. Əvvəlcə bu ekranda gördüyümüz protokola keçməmişdən qabaq, mən sizə onun işlənmə məqamları deyim. Biz daha çox müəllimlər nə zaman protokoldan istifadə edirik? İclaslarla bağlı. Məsələn, hər birimizin belə deyək də sinif müəllimlərinin, sinif rəhbərlərinin sinif kitabçaları var ki, biz orada mütləq valideyn iclaslarını, sinif iclaslarının protokolunu yazırıq. Məsələn, protokol nömrə 1, protokol nömrə 2. Yəni, bu zaman iclasda baş verən hadisələri qeyd edirik ki, məsələn, bizim məqsədimiz iclasın gündəliyi, danışılmalı olan mövzu nə idi? Eşidildi, yəni kim danışdı məsələ ilə bağlı, çıxışlar, kimlər danışdı və sonunda mütləq nə qərar verildi? Yəni, əsas məqsəd nə idi? Gündəlikdə həll olunmalı məsələlər nə idi və qərar olaraq hansı qərarları çıxartmış olduq, yəni bu iclasla. Və protokol sadəcə iclasda yox, həmçinin müşavirələrdə, müxtəlif plenumlarda söylənilən çıxışlar, çıxarılan qərarları əks etdirmək üçün də tərtib oluna bilər. İkincisi, yəni birinci dediyimiz hansı mərhələdir? Bir dəqiqə edirəm. İclas, müşavirə, plenum bunlardakı çıxış və qərarları əks etdirmək üçün. İkinci, yəni biz hələ ki onun işləmə məqamlarını danışırıq. Hər hansı bir ictimai qayda qanun pozuntusu varsa, məsələn, yol hərəkəti qaydasını bilirsiniz ki, kimsə pozanda və yaxud da ki, piyada xətti olduğu halda oradan keçməyən şəxs olanda cərimələmək məqsədindən ona protokol tərtib olunur ki, yəni inzibati xəta törətmiş oldu, ictimai qayda qanunu pozmuş oldu. Bu zamanda protokol tərtib olunur. Üçüncü, hər hansı bir dövlətlər arası saziş olanda, müqavilə olanda bu zamanda protokol yazıla bilər. Yəni, formasına görə protokol da həm sadə, həm mürəkkəb ola bilər. Əgər çıxışların və çıxarılan qərarların sayı azdırsa, bu protokollar sadədir. Əgər 2-dən çox məsələnin özündə əks eləyirsə, bu zaman mürəkkəb quruluşlu protokol hesab olunur. Mürəkkəb quruluşlu protokol hesab olunur. Protokollar necə tərtib olunur? İndi ekranımıza baxaq. Protokol vərəqin ortasında böyük hərflə protokol yazılır, onun nömrəsi qeyd olunur. Məsələn, bu protokol nömrə 1-dir, amma protokol nömrə 5-də ola bilər, 6-da ola bilər. Məsələn, metod birləşmə rəhbərləri kimsə aranızda varsa və yaxud da ki, sonradan izləyəcək şəxslər olacaqsa, məsələn, protokol yazırlar il ərzində hər ay haqqında. Məsələn, protokol nömrə 5, protokol nömrə 6. Biz adətən bu protokollara görə öz tədris işləri üzrə direktor müavinimizə bir xüsusi təşəkkür düşür. Həqiqətən, yəni bizə çox dəstək olur bu məsələdə. Düzdür, hal-hazırda özü canlı yayımı yəqin ki, izləmir, amma yəni, həqiqətən, mən öz adıma şanslı hesab edirəm ki, bizim direktor müavirimiz belə əməli yazı nümunələrlə bağlı və yaxud da bundan işləmək bağlı kifayət qədər mükəmməl və professional qabiliyyətə malik bir şəxsdir. Gələk, yəni bu protokollardan danışdıq deyə onun haqqında danışmamış keçə bilmədim. Çünki kifayət qədər dəstəyi çox olur bizə. Bu protokolların məzmun xəttini xüsusən müəyyənləşdirməkdə köməyi çox olur ki, hansı məsələlərdən daha ətraflı yer ayırsaq, yəni onun haqqında danışsaq daha xoş olar. Deməli, protokollarda baxırsınız ki, iclasın gündəliyi var. Məsələn, burada yazılıb ki, Əli Həsənov və Gülər Əliyevanın Respublika Olimpiyadasında iştirakı barədə protokoldur. Məsələn, ola bilər ki, buraxılış imtihanlarına bağlı hansısa bir məzmun yaza bilərdim bura, hansısa bir tədbir keçirilib və ya da pedagoji şuranı əhatə edən bir protokol ola bilərdi. Müxtəlif mövzularda ola bilərdi iclasın gündəliyi. Eşidildi məsələn, burada bir də protokol nömrəsini yazandan sonra təşkilatın adı
Əgər təşkilat varsa təbii ki, əgər yox sinif icrasıdırsa, burada təşkilatına da olunur. Yığıncağın keçirildiyi yer qeyd olunur. İclasdakı iştirakçıların sayı qeyd olunur. Burada düzdür. İki nəfərindən danışılır deyə qeyd olunmayıb, amma adətən hə, yuxarıda qeyd olunub. İclasda sinifdə təhsil alan 20 şagirddən 22-si və sinif rəhbəri E. Məmmədov iştirak edirdi. Yəni mütləq protokolda iştirak edənlərin sayı qeyd olunmalıdır. Yəni onlar kimdir? Məsələn, tutaq ki 23 şagird yazdım, sonra yaza bilərəm ki, məktəbin direktoru, tutaq ki iştirak edirdi, məktəbin təlim tərbiyə işləri üzrə direktor müavini iştirak edirdi. Yəni kimlər varsa və yaxud da ki 21 dənə valideyn iştirak edirdi, onu protokolda qeyd eləməliyəm. Sonra mütləq protokolda yığıncağı, yəni o iclası idarə etmək üçün sədr və katib seçilir. Yəni o gündəlik məsələlər ayrı-ayrı bəndlər üzrə yazılır və vərəqin ortasında yazılır, eşidildi. Yəni müzakirə olunan məsələ haqqında sinif rəhbəri hesabat verdi. Yox, kurikulum deyil müəllim. Bu əməli yazının nümunələri haqqında məlumatdır. Yəni bizim hər birimizin gündəlik həyatda istifadə etdiyimiz əməli yazının nümunələri ilə bağlı məlumatları özündə əks etdirən bir dərs. Sonra vərəqin ortasında eşidilir sözlülük, sonra çıxışlar yazılır. Yəni çıxış edənlərin bütün çıxışı yox, çıxışının qısa məzmunu qeyd olunur və sonda qərar verilir. Qərar, baxın, mən bunu yuxarı eləyim. Qərarda məsələn tutaq deyir ki, Əli Həsənov və Gülər Əliyevanın Respublika Olimpiadasında iştirakı barədə hesabat nəzərə alınsın. Bu şagirdləri mükafatlandırmaq üçün məktəb direktoru qarşısında məsələ qaldırılsın. Və mütləq axırda qərar olmalıdır, hökm verilməlidir və bu hökm, yəni bu qərarlar əmr cümlələri formasında öz əksini tapır və sonda protokolda sədr və katib bunu imzalayır. Bu bizim protokolda əsas fikir verməli olduğumuz nüansdır. Buna diqqətlə fikir verin. Yəni protokol bu formada, yəni başda qeyd etdiyimiz kimi tarix, indi bu daha qısasıdır, amma bu daha uzun versiyada, uzun deyərkən həcm olaraq biraz daha geniş formada ola bilər. Tarix verilir, qeyd olunur harda keçirilib bu iclas, yer qeyd olunur, iştirak edənlərin sayı göstərilir, iclasın gündəliyi, məsələn burada bir məsələdə amma iki və yaxud da üç məsələ də ola bilər, məsələn məktəbin təmir işləri ola bilər, tutaq ki mərkəzləşdirilmiş buraxılış imtahanı keçirilib, ondan sonra bir protokol iclas təşkil etmişik və şagirdlərin nəticələrini analiz edirik, təhlil edirik. Bu zamanda protokolda bunu iclasın gündəliyində qeyd edə bilərik. Eşidildi hissəsində hansı məsələlərlə bağlı çıxış olunubsa, o məsələlər, çıxışlarda isə çıxış edənlərin məzmunu belə deyək, qısa şəkildə, yəni dedikləri çıxışlar qısa şəkildə öz əksini tapır və qərar qəbul olunur, qərar əmr formasında olur. Sədr və katib, yəni iclasda seçilən sədr və katibin imzası ad soyadı qarşısında qeyd olunur. Bu da protokolun xüsusiyyəti. Deməli, sonra növbəti əməli yazı növü Telegram. Telegram, yəni belə deyək ki, çox sadə bir yazı formasıdır. Sadə o baxımdan ki, yəni burada çox da sizin xüsusi yadda saxlayacağınız, əziyyət çəkəcəyiniz bir nümunə yoxdur. Hətta ekranda siz hal-hazırda 2 dənə Telegram nümunəsi görürsünüz. 2 müxtəlif formada ki, məzmununa fikir verəsiniz deyə. Məsələn, Telegram Yunan sözüdür, bunu qeyd etmək vacib. Tele uzaq deməkdir mənası, qrama yazı sözünün, yəni uzaq yazı, yəni uzağa yazmaq, uzağa köçürmək mənası daşıyır. Yəni təcili şəkildə uzaq məsafəyə Telegram vasitəsilə məlumat çatdıra bilirik. 2 növü var. Birincisi müəyyən bir hadisə haqqında məlumat vermək, məlumat almaq üçün olan Telegram, yəni məlumat xarakterli Telegram belə deyək. İkincisi pul köçürməklə bağlı Telegram. Yəni orada artıq pulun miqdarı öz əksini tapır. Yəni belə deyək də göndərənin həm göndərənin, həm göndərilənin ev ünvanı, burada şəxsi adı, soyadı dəqiq göstərilir. Məzmunu qısa olur, ekranda gördüyünüz kimi yığcam olur. Kobud sözlər olmur. Yəni həm rəqəm, həm də hərflər yazılmalıdır ki, yəni məsələn xüsusən pul köçürmə məsələsindəki səhvə yol verilməsin. Biz bunu aktda da demişdik. Ona o məsələyə fikir verməliyik protokol vaxtda da. Burada da görürsünüz, birinci ad günü təbrikidir. Ona uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayıb. İkinci Telegramda isə Bakı şəhərində keçiriləcək ikinci qurultay ilə, Dünya Azərbaycanın ikinci qurultay ilə bağlı məlumat verib və qurultayda iştirakını xahiş edib Telegramda. Telegramın müəllimlər, məzmununa görə 3 növ olur. Yəni, məzmun, bilirsiniz də, daşlığı məzmun, mahiyyət nəzərə tutulur.
Bunun adi forması olur, təcili forması olur və xüsusi Telegram forması olur. Adi forma, yəni o qədər də vacib məlumatlar burada öz əksini tapmır. Yəni sadə bir məlumat ötürülür. Təcili Telegram forması o demək ki, burada vaxt kifayət qədər məhduddur və ən tez zamanda gelib çatmalıdır. Bu təcili Telegramdır. Bir de xüsusi Telegramdır. Yəni bu Telegramı vuran şəxsən sənəd tələb olunur. Məsələn, tutaq ki, ölüm haqqında bunu yadda saxlayın. Ölüm haqqında vurulan bir teleqramdırsa, həkim tərəfindən təsdiq olunmalıdır. Həkimin adı, atasının adı, soyadı göstərilməlidir. Hətta şəxsiyyət vəsiqəsindən də istifadə oluna bilər. Dövlətlər arası teleqramlar ola bilər ki, xüsusi teleqram deyərkən, dövlət başçıları bir-birlərinə teleqram ötürə bilər, məsələn. Hansı ki, məsələn, xəbərlərdə də siz bunu eşidirsiniz ki, hansı dövlət başçısı, hansı münasibətlə filan bir ölkəyə teleqram vurub, yəni əsas orada fikir qeyd olunur ki, ola bilər ki, onu təbrik edir və yaxud da ki, hansısa bir məsələ ilə bağlı ona münasibət bildirmiş olur. Deməli, bu teleqramda bizdə adi, yenə qayıdıram, son dəfə deyirəm, adi, təcili və xüsusi forması var. Sonra gəlir hesabat. Hesabat elə bir əməli yazı formasıdır ki, biz bunu həm şifahi şəkildə, izahat da bunun kimi yadınızdadırsa, həm şifahi şəkildə, həm yazılı şəkildə verə bilərik. Yəni, Ərəb mənşəli sözdür və burada verilən bir tapşırıq var. Bizə bir tapşırıq verilib və o tapşırığın yerinə yetirilməsindən bağlı görülmüş işin nəticəsi haqqında biz nə edirik? Hər hansı bir məsuliyyət daşıyan şəxs kimdirsə ona, kollektivə, təşkilata, ictimaiyyətə yazılı və ya şifahi şəkildə rəsmi məlumat veririk və bu zaman hesabatdan istifadə edirik. Məsələn, ola bilər ki, sinif nümayəndəsi hesabat verir müəlliminə. Məsələn, gün ərzində sinifdə olanlar, təmizlik işləri, yəni bu məsələlərlə bağlı verə bilər. Ola bilər ki, yarım ilin sonunda görülən işlərlə bağlı məlumat verir ki, bir yarım il ərzində nələr eləyiblər, hansı ki bizim ekranımızda olan nümunə də buna nümunədir, verilən şəkil. Yəni bu hesabatın əsas önəmli cəhəti budur ki, hesabat mütləq inandırıcı olmalıdır. Hesabatda faktlar və rəqəmlər çox dəqiq göstərilməlidir. Yorucu fikirlər olmamalıdır, yersiz statlar olmamalıdır, tez-tez təkrar olunan sözlər olmamalıdır. Əgər hesabat ictimai xarakter daşıyarsa, o zaman həmin hesabat hətta qorunub saxlanılmalıdır. Yəni sonda da gördüyünüz kimi onu yazan şəxsin adı, soyadı göstərilməlidir, imza qeyd olun. Məsələn, burada bu şagird, 10-cu sinif şagirdi Ayan Sultanlının dərs ilinin birinci yarısında gördüyü işlərə aid hesabatı. Məsələn, sinifdə neçə şagird olduğunu qeyd edib, neçəsi əlaçıdır, neçəsi 4-5 alandır, 3 alandır, zəif nəticəlidir. Bunları qeyd edib, göstərir ki, sinifimizdə 2 dəfə ekskursiyaya getmişik, birinci yarım il ərzində Şəhidlər Xiyabanına getmişik, tarix müəllimi tərəfindən. Sonra qədim abidələrlə tanış olmuşuq. Sonra tarix muzeyinə gediblər, sinif rəhbərinin rəhbəri altında. Sonra sizə divar qəzeti nəşr etdiblər, divar yəni nəşr etdiriblər demir ya, divar qəzeti hazırlayıblar. Sonra idman yarışlarında sinif yoldaşları yer tutub, rəsim salonunda, rəsim məktəbində, rəsimləri sərgi salonunda öz əksini tapıb nümayiş olunub. Yəni öz xüsusiyyətləri qeyd edib ki, biz yarım il ərzində davamiyyətimiz də yüksək səviyyədə olubdur və müxtəlif dərnəklərdə iştirak eləmişik. Yəni burada bir şagirdin hesabatı idi, amma yenə deyirəm, bu hesabat müxtəlif şəxslər tərəfindən ola bilər, şifahi və yazılı formada ola bilər və burada mütləq inandırıcı olmalıdır. Məsələn, burada pulla bağlı hesabat da ola bilər ki, məsələn, biz filan qədər məbləğ toplamışıq və bu məbləği nəyə xərcləmişik? Belə bir hesabat da ola bilərdi, amma biz bilirsiniz ki, testlərdə daha çox MİQ imtahanlarına hazırlaşanda, yəni müəllimlər işə qəbul imtahanına hazırlaşdığı üçün məzmunlar daha çox vəsaitlərdə məktəblə bağlı məzmunlardır. Amma bu o demək deyil ki, bir hesabat ancaq məktəblə bağlı yazılır. O hesabat təbii ki, məktəblə yox, nə ilə bağlı yaza bilər? Digər həyatın digər şəxslər, həyatda, həyatın müxtəlif sahələrində digər şəxslər tərəfindən də yazıla bilər. Sonra bizdə gəlir təqdimat. Bu təqdimat və referat Dövlət İmtahan Mərkəzinin vəsaitlərində də bilirsiniz ki, öz əksini tapıbdır. İndi bilmirəm kimlər Dövlət İmtahan Mərkəzinin vəsaitlərini istifadə edir. İlk vəsaitini biz öz əksini tapdığı vəsait 2019-cu ildə nəşr etdirdiyi vəsait idi. Ondan sonra həmin vəsait yeniləndi. Orada təqdimat və referat əlavə olundu əməli yazı nümunələrin içərisinə. Təqdimat ərəb sözüdür. Yəni hər hansı bir yuxarı təşkilatlara yazılı məlumat, müraciət, yazılı bəyanat, hər hansı bir əşya, hadisə və şəxsi təqdim etmək üçün istifadə olunan bir əməli yazı növü kimi qeyd olunur. Məsələn, biz ekranda görürük. Təhsil şöbəsinin müdiri və
Bəşirova 6 saylı məktəbin direktoru Qalibovdan təqdimat. Yəni direktor təhsil şöbəsinin müdirinə təqdimat yazır və təqdimatda baxın məzmununda nə öz əksini tapıb. Göstərir ki, müəllim haqqında məlumatlar verib, 40 illik pedaqoji stajı var. Dil ədəbiyyat müəllimidir. Öz işinin öhdəsindən layiqincə gəlir. Yəni 60 ili tamam olacaq artıq anadan olmasının və kollektivdə çox nüfuz sahibi olan hörmətli bir müəllimdir və bunu nəzərə alaraq həmin müəllimin yubileyini rayon təhsil işçiləri və birlikdə keçirilməsinə şərait yaratmağınızı xahiş edirəm. Yəni, belə deyək ki, müəllimi dəyərləndirmək, qiymətləndirmək məzmunu daşıyan bir təqdimatdır ki, burada yazılı şəkildə bəyan edib. Yəni, biz demişdik ki, bunun məzmunu əsas odur ki, hər hansısa bir yuxarı təşkilatlara verilən yazılı məlumat, yazılı bəyanat, hər hansı əşya, hadisə və şəxsi təqdim etmək məqsədə daşıyır. Yəni, bir məsələ qaldırılır həmin şəxslə bağlı, irəli sürülür və nəsə xahiş olunur həmin təqdimatda. Sonra təqdimatın ərizə və tələbnamə kimi deyil də, təqdimat ərizədən yuxarı, tələbnamədən aşağıda dayanan bir xahiş növüdür. Məsələn, ərizədə də xahiş edirsən, tələbnamədə tələb formasına girsən, ərizədə xahiş formasına girsən, amma təqdimat bunların orta mövqeyindədir, belə deyək də. Məsələn, bir nəfərin mükafata, təqaüdə, vəzifəyə təqdim edilməsi. Necə burada biz görürsünüz, biz ondan nə tələb olunur? Bir növ onun doğum tarixi, bir 60 illiyi belə deyək ki, qeyd olunacaq deyə o mükafata təqdim olunma kimi sayılır. Təqdimat yalnız xoş niyyətlər üçün yazılmır, bunu da nəzərinizə saxlayın. Hər hansı bir səbəbdən işçi yuxarı qurumun rəhbəri qarşısında məsələ qaldıra bilər, təqdimat yaza bilər. Cəza tədbiri əmr formasında icra edilərsə, əmrdə kimin təqdimatı əsasında cəza verildiyi göstərilə bilər və yaxud qurumun iclasında müzakirə edilərsə, təqdimatın tam mətni oxuna bilər. Yəni, təqdimat da yalnız belə deyək ki, xoş niyyətlə yazılmır, burada cəza formaları da öz əksini tapa bilər. Bir də şifahi təqdimatlar var ki, bu bilirsiniz ki, şifahi təqdimatlar yazılı təqdimatlardan fərqli olaraq burada vaxta qənaət məsələsi, vaxtı daha düzgün bölüşdürə bilmək məsələsinə görə olur ki, uzunçuluq olmasın da bir sözlə vaxt çərçivəsi olur. Yəni, yazılı şəkildə gəldikdə aydın olur, rahat oxunur. Məsələn, ola bilər ki, burada yazılı təqdimatlarda video slayt tərtibat forması da ola bilər. Təqdimat zamanı, yəni şifahidən söhbət gedir. Müəllimlər, yazılıdan yox. Yazılıda siz necə video slayt göstərə bilərsiniz, necə animasiya göstərə bilərsiniz. Amma şifahi formalarında animasiyalardan da istifadə olunur. Amma daha çox belə deyək ki, az istifadə olunması məqsədə uyğundur. Video slaytların da tərtibatı məqsədə uyğun olur. Burada ən vacib şifahi təqdimatda ünsiyyət olur. Yazılıda özünü daha rahat ifadə edə bilirsən, amma şifahidə ünsiyyət məsələsi var. Yəni, şagird bir təqdimatı beynində qurur, çalışmalıdır, onu başa salmalısınız ki, uzunçuluğa yol verməsin təqdimat zamanı. Əgər şifahi çıxış edəcəksən, onu özünün İKT, yəni informasiya, kommunikasiya texnologiyalarından istifadə bacarıqlarını ortaya çıxardacaq ünsiyyət formasında fikirlərini çatdırmalıdır. İstəsən animasiyalardan, amma az bir şəkildə və video slaytlardan da təbii ki, istifadə eləyə bilər şifahi təqdimat zamanı. İbtidai sinif üçün müəllim. Bəli, müəllim. Əməli yazı nümunələri ibtidai sinif müəllimlərində bilirsiniz də, siz çərçivə sənədə baxmısınız yəqin ki, həmin sənəddə də öz əksini tapıb ki, əməli yazı nümunələrindən sual düşəcək sizə. Deməli, bu təqdimatdır. Sonra gəlir bizdə referat. Referat, ümumiyyətlə, yuxarı sinirlərdə çox istifadə edirik biz. Necə istifadə edirik? Məsələn, şagirdlərə referat mövzuları gəlir və qeyd olunur ki, məsələn, neçə şagird referat yazsın bu mövzuda və yaxud da ki, məlumat versin. Axşamınız xeyir olsun, sonradan qoşulan bütün müəllimlərin. Referat mövzusu verilir, yəni birinci mütləq mövzu yazılır, ekranda da görürsünüz, mövzu nədirsə, referatı yazacağı mövzu nədirsə, o mövzu qeyd olunur, sonra referatın müəllifi mütləq qeyd olunmalıdır. Yəni, bu referatı yazan kimdir? Məsələn, burada bir məsələ var ki, məsələn, mən ekranda açdığım nümunədə biz sonda görürük imza filan, bəli, bu referatın formasıdır. Amma bəzi referat formalarında, məsələn, DİM-in özünün vəsaitindəki referat formasında bu referat müəllifi hissəsində ad-soyad qeyd olunmayıbdır. Məsələn, verilən referatda. Amma qeyd olunması məqsədə uyğundur. Salam, Tavas Məhəmməd, çox sağ olun. Mən də sizin üçün darıxmışam, çox sağ olun. Deməli, referat müəllifi, məsələn, bunun mövzusu Şəhidlər Xiyabanı ant yerimizdir və ya da başqa bir mövzu ola bilərdi. O mövzu haqqında danışır, sonda imza, ad-soyad atadı
qeyd olunur və tarix qeyd olunur açıq şəkildə il, ay, gün formasında qeyd olunur. Yəni referat latın mənşəli sözdür, məruz eləmək, məlumat vermək mənasını ifadə eləyir. Yəni məsələn tutaq ki, kiminsə bir yaradıcılığımla bağlı bir qısa şəkildə müəllim olaraq məruz eləyə bilərəm. Ola bilər ki, elmi əsərin, hansısa bir kitabın haqqında şifahi və yazılı formada nümunələrlə onu əks etdirə bilərəm, onun xülasəsini göstərə bilərəm. Yəni ən aktual problemlər, məsələlər nədirsə onları işıqlandıra bilərlər referatda. Yəni burada əsas məsələ odur ki, sadəcə məzmunu düşünməsin də referatı yazan şəxs. Yazacağı referatın üslubunu, oradakı durğu işarələri məsələsinə fikir verməlidir. İmla xətaları az, hətta olmamalıdır, az yox. Ümumiyyətlə, referatı təqdimat əməliyyat növlərində imla xətaları olmamalıdır. Sonra vərəqin ortasında gördüyünüz kimi qeyd olunubdur. Referatın planı da verilə bilər bəzi hallarda. Kim istəsə ki, məsəl üçün plan formasında verib sonra referatına giriş eləyə bilər. Yəni bu formada da, yəni adətən plansız verilir, amma plan da verilə bilər. Məsələn, bizim şagirdimiz keçən il iştirak eləmişdi. Yer də tutdu, Sabunçu rayonu üzrə birinci yer tutdu. Mənim şəxsən şagirdim Gülay Rızayeva Şuşa ilə bağlı bir referata hazırlaşmışdı və o referatda, yəni şagird tərəfindən şifahi referat olduğu üçün o slayt, onun bir slayt yığılmışdı, danışacağı mövzularla bağlı şəkillər öz əksini tapırdı arxa fonda. Bəli, Pəri müəllimə, bilirsiniz ki, əməliyyat nümunələri həm filoloqlara aiddir, həm ibtidailərə. Yəni hər ikisinin çərçivə sənədində əks olunur bu mövzu. Ona görə əməli yazılarla bağlı məlumatlar ikisində də var. Ona görə bu mövzunu seçmişəm, xüsusən ki, hər kəsə yararlı olan bir mövzu olsun. Deməli, burada çıxış eləyir şagird, məsələn, yazılı, amma yazmağına yazır, amma onu əyani şəkildə də göstərir də. Həmçinin, belə deyək ki, arxa fonda təbii ki, idarə olur. Məsələn, o çıxış eləyən zaman o slaydı arxa fonda, məsələn, işçilər olur, texniki heyət olur ki, bunu belə deyək ki, işıqlandırırlar, onun ardıcıllığı gözləyirlər ki, məsələn, uşaq hal-hazırda tutaq ki, prezidentdən danışırsa, prezidentin şəkli verilir və ya da hansısa bir tarixi slayddırsa, Azərbaycanın hansı xanlıqlar dövründən danışırsa, ekranda xəritə göstərilir və s. Yəni ardıcıllıq necə gözlənilibsə, o formada da gedir. Aysel müəllimə, sonra qaldığınız hissəni yadınızda saxlayın, mütləq o hissədən qoşularsınız, yaxşı mı? Deməli, bu formada qeyd olunur, yəni referatlarda. Yəni əsas plan budur. Yəni abzasdan referatın planı verilə də bilər, verilməyə də bilər. Bu heç bir problem deyil, səhv deyil. Əsas odur ki, məzmununda əhatəli şəkildə olsun və imla xətaları olmasın. Sonra anket. Keçən dəfə müəllimlərimiz dedi ki, mən ibtidai sinif müəllimlərindən soruşdum. Müəllimlərindən deyərkən hazırlaşan mikçilərdən soruşdum ki, neçənci sinifdə hansı əməliyyat nümunələrinə istifadə edirsiniz? Onlar dedi ki, səhv eləmirəmsə 4-cü sinifdə də anket nümunəsindən də istifadə edirik biz şagirdlərlə. Ona görə mən bu anket nümunəsini sizə çəkib ekrana yerləşdirdim ki, sizə bu sual kimi, yəni əgər vəsaitdə siz bunu şagirdlərə tədris eləyirsinizsə və yaxud da ki, kimlərsə ola bilər hələ orta məktəblərdə işləmir, amma bu tədris olunursa biz bunun haqqında da məlumat bilməliyik ki, anket nədir? İndi nümunə verilib, birinci məlumat verim onun haqqında. Deməli, anket. Məsələn, sorğu üçün anket hazırlana bilər. Məsələn, anket haqqında ətraflı məlumat onu deyə bilər ki, məsələn, bir tədqiqat varsa, o tədqiqatın nəticəsi anketin necə hazırlanmasından asılıdır. Yəni, konkret şəkildə çox asılıdır. Yəni, məsələn, respondentlər üçün tutaq ki, aydın olmayan anket onun doldurulmasının sayında azalmaya gətirib deyir, çıxardır. Məsələn, arzu olunan bir nəticə varsa, onu əldə eləməyə mane olur. Yəni, elə hazırlanmalıdır ki, o maraq doğurmalıdır və əsas fikri informasiyaya çatdırmağa kömək eləməlidir. Məsələn, sorğu üçün anket hazırlanır. 4 və 2-də. Hə, həm ikincisini həm dörddə keçirsiniz. Annotasiya 4-də. Annotasiyanı izah eləmişəm müəllim. Əgər siz sorudan qoşulmuşdunuzsa, əvvəlki izahlarda videoda baxa bilərsiniz. Bəli, məktub da var, onunla da danışacağam. Deməli, burada məsələ nədir? Məsələn, sorğu aparılır, qısa və aydın suallar tərtib olunur. Yəni, qısa və aydın suallardırsa, ona qısa da cavablar tələb olunur. Yəni, variantları qeyd eləyirlər, hansını seçirlər, hansı boşluğu işarələyirlər. Və çalışmalısınız ki, deyir, orada orfoqrafik səhvlərə yol verməməlisiniz. Çünki bu sizə qarşı inamı, yəni bu sorğunun ciddiliyinə inamı itirə bilər, orfoqrafik səhvlərin olması. Mümkün qədər cavab variantları qeyd olunmalıdır.
sərbəst cavab vermək üçün boşluq qoyula bilər. Hansı ki bizim ekranımızda hal-hazırda boşluq qoyulub gördüyünüz kimi. Məsələn, anketin girişində, məsələn, bu birbaşa anketdir, amma adətən yaxşı olar ki, sən bu sorğunu keçirdiyin şəxsləri bir salamlayasan, məqsədini qısa şəkildə göstərəsən, anket necə doldurulmalıdır. Məsələn, sonda onlara təşəkkür. Görürsünüz, axırda var. Dəyərli vaxtınızı ayırıb sorğuda iştirak etdiyiniz üçün təşəkkür edirik. Bir təşəkkür eləmək, yəni bir diqqət göstəricisi olmuş olur bu anketin işlənməsində. Bacardığı qədər hər kəs anket hazırlayan şəxs elmi sözlərdən, terminlərdən az istifadə eləməlidir. Elə eləməlidir ki, insanlar onu rahat şəkildə başa düşsün. Onda çətin sözlər olmamalıdır. Bir səhifədə məsəl üçün deyir ki, 3-dən artıq sual yerləşdirməyin, çalışın. Az o sayı az olsun, onun üçün rahat olsun və belə deyək ki, onu doldurmaq üçün ona maraqlı gəlsin. Sonra sualların ardıcılığına fikir verməsi, suallar sadə və mürəkkəbə doğru geçsin. Seçdiyiniz ifadələr nəzakətli olmalıdır. Və yəni orada artıq söz ifadələri, terminlər olmamalıdır. Yəni belə deyək də, yəni elə də çətin bir şey deyil. Hal-hazırda məsələn ekranda da gördüyümüz anket nümunəsində biz nə görürük? Məsələn, sadə bir sual verib, süd məhsullarının qiyməti necədir? 3 dənə variant qoyub, 3-dən birini seçir. Sizi qane edirmi? O da cavabını seçir. Sizcə qiymət keyfiyyətə uyğunluq təşkil edirmi? Və yaxud da nəyə fikir verirsiniz? Süd məhsullarını hardan almağa üstünlük verirsiniz? Yəni bu kimi axırda da təşəkkür eləyir. Yəni bu da anketin formasıdır ki, yəni bu formada olmalıdır. Çox sözçülüyə yer verməməliyik belə deyək. Sonra gəlir bizdə deməli, siz Bakı Dövlət Universitetində keçiriləcək. Hə, burada tədbirə dəvət var. Bunu nəyə görə çəkmişəm? Dəvətnamə deyərkən biz ancaq toy dəvətnaməsi düşünməli deyilik də. Məsələn, hansısa bir tədbirə dəvət ola bilir. Mənim yadımda da biz bir dəfə məktəbimizdə bir tədbir keçirmişdi. Bizim ana dil müəllimimiz çox gözəl bir dəvətnamə hazırlamışdı. Sinifdə şagirdlər, yəni onun sinifin şagirdləri gözəl bir tamaşa hazırlamışdılar və o tamaşaya çox gözəl tərtibatda bir dəvətnamələr hazırlamışdılar ki, məktəb rəhbərliyini, müəllimləri həmin tamaşaya dəvət edirlər və o tamaşanın məzmununu əks etdirən şəkillər çox maraqlı bir dəvətnamə idi. Həqiqətən insan zövq alırdı, özünü belə həqiqi mənada yaxşı hiss edir insan ki, yəni çox gözəl bir tərtibat şagirdlər tərəfindən, təbii ki, müəllimin yönləndirməsinə olan bir təqdimat idi, düşüncə tərzidir belə deyək. Çox gözəl alınır. Burada da bu dəvətnamə forması, bu dərs sertifikasiya aytdım, müəllim sizin çərçivə sənədində əməli yazılar əhatə olunduğu üçün, bəli, bu dərs əməli yazı növləri, əməli yazı nümunələri aid olan hər kəsə aiddir. Burada əməli yazı nümunələrinə bağlı danışırıq. Deməli, burada göstərilib ki, məsələn, Məzun 87 adlı tədbir təşkil olunur Bakı Dövlət Universitetində və tədbir Universitetin Tarix Fakültəsinin 86-cı il məzunlarının görüşü məqsədilə təşkil olunub və həmin məzunlardan biri olaraq aramızda, yəni Tarix Fakültəsinin dekanı özü həmin məzunlardan biridir və belə bir tədbir təşkil edir. Tədbirin mütləq tarixi, ünvanı, harada keçiriləcək qeyd olmalıdır və kim tərəfindən olacağı qeyd olunur. Yəni bu dəvətnamə nümunəsidir. Testlərə düşər ya düşməz, amma demin vəsaitin əksini tapdığı üçün mən bunu sizə deməyə borc bildim. Aha, burada demək yekunlaşdıq. Bir dənə mənə elə gəlir ki, mən sizə lazım olan bütün əməli yazı növlərindən danışmışam. Bir də məruzi haqqında qısa məlumat vermək istəyərdim. Ola bilər ki, o şəkil burada yüklənmədi. Məruzi təqdimatdan danışdıq biz sizlə. Referatdan danışdıq. Bir də məruzə var. Məruzə ərəb mənşəli sözdür. Bir şey haqqında əvvəlcədən bir nitq hazırlamaqdır. Məsələn, məruzə hazırlayırsan, hansısa bir görülmüş iş var, o işlərin yekunu ilə bağlı məruzə hazırlaya bilərsən. Yaranmış vəziyyət barədə yüksək hansısa bir vəzifə sahibinin qarşısında məruzə hazırlaya bilərsən, hansısa bir elmi konferansdansan, elmi praktik konferanslarda məruzə hazırlaya bilərsən və müxtəlif formalarda. Məruzənin bir özəlliyi odur ki, müəllifin adı, soyadı. Məsələn, məruzə, ortadan məruzə sözü böyük hərflə yazılır. Bircə dəqiqə. Bu şəkil yüklənmədiyi üçün mən ekranda qeyd yaradım. Aha. Deməli, müəllimlər, burada necədir? Ortadan bir dənə məruzə sözü yazılır. Sonra burada məruzənin adı yazılır, məruzənin adı 2 nöqtə. Burada adı nədirsə o qeyd olunur. Məsələn, tutaq ki, məruzənin adı Dövlət İmtahan Mərkəzinin kitabında olan məruzə adını deyəcəm.
Xədicə xanım və Şəhrəban xanım orta əsr cəhalətinin qurbanları. Yəni əsərdə olan obrazlardan söhbət gedir. Misya Jordan'da da biri Şəhrəban xanım, digər Xədicə xanım da əsərdən götürülmüş bir obrazdır. Yəni hər ikisində, yəni onlar orta əsrdə, yəni cəhalətin, ağlısızlığın qurbanlarına çevriliblər. Bunlar haqqında bir məruzədir. Məruzədə bunun adını yazandan sonra giriş, əsas, nəticə hissəsi olmalıdır. Giriş, əsas və nəticə hissəsi. Yəni giriş məsələn nədir? Yəni burada qısa məlumat. Yəni komediya haqqında, Dərviş Misya Jordan və Dərviş Məsələ Şah haqqında, Xunsadən komediyası haqqında, bir də diaqnoz hekayəsindən bağlı əsərin qəhrəmanı olduğuna görə. Sonra əsas hissədə ki, bu obrazlar nəyə görə cəhalətin qurbanı olublar? Nəticə isə geriliyin ifşası, cəhalətin ifşası, cəmiyyətin aktual problemlərindən biri kimi qeyd olunur. Sonra burada yazılır ki, məruzənin mətni. Mətn o deməkdir ki, burada giriş əsas nəticəni sən qısa şəkildə vermişdin, amma mətnində sən başlayırsan artıq onu əhatəli şəkildə danışmağa ki, məsələn, bu əsər Mirzə Fətəli Axundzadənindir, burada insanların sadə lövhlüyündən danışılır və ya digər məsələlər, yormaq istəmirəm sizi, danışılır, o danışan hissəni qeyd edirik, mütləq və onun son hissəsində istifadə olmuş ədəbiyyat siyahısı verilir. Yəni, məsələn, bu məruzəni yazmaq üçün mən hansı ədəbiyyatlardan istifadə eləmişəm, tutaq ki, hansı kitabları oxumuşam, hansı məqalələri oxumuşam. Sonra ədəbiyyat siyahısını qeyd edəndən sonra məruzə müəllifi, yəni bu məruzəni yazan kimdirsə, onun müəllifini qeyd edirik. Burada məsələn, filan ki, məsələn, Mustafa Əvə Aysin. Sonra yazıram ki, məsələn, Bakı şəhəri Zabrat qəsəbəsi. Sonra buradan e-mail adresində yazmalıdır. Məruzədə bir dənə fərqlilik var. Təqdimatda da, referatda da yazmaq olar, amma məruzədə xüsusilə qeyd olunubdur. Məsələn, e-mail adresi qeyd olunur aşağıdakı, yəni ondan e-mail adresi vasitəsindən də əlaqə saxlanıla bilsin. Deməli, biz sizlə əməli yazı nümunələrindən danışdıq, məruzədən danışdıq, təqdimatdan, referatdan danışdıq, sonra hesabatdan, rəydən, aktdan, protokoldan, tərcümə-i haldan, ərizədən, izahatdan, elandan danışdıq. Bir də məktub haqqında bir dənə qısa məlumat verim sizə. Məktub ən sadə əməli yazı növüdür. Məktub. Ən sadə ərəb mənşəli sözdür. Yəni, bir şey bildirmək üçün yazılan və poçt vasitəsindən və ya başqa bir vasitə ilə göndərilən əməli yazı növüdür. Bilirsiniz ki, təhsilindən asılı olmayaraq hər kəs gündəlik həyatında bundan istifadə edir. Yəni, heç bir standart forması, şablonu filan yoxdur, amma bir sistem var da. Məktub yazılmağın bir sistemi var. Məktubda nə gözlənir? Birinci, məktubun müraciət hissəsi olur. Yəni, salamlayır, kiməsə yazırsa, kimə müraciət edir. Məsələn, əziz oğlum, əziz qızım, hörmətli dostum, məsələn, müraciət forması öz əksini tapır. Yazılan şəxsin adı, sənəti və yaxud da onunla bağlı nə yazmaq istəyirəmsə, müraciətdə ondan istifadə edirəm. İkinci, məktubun ümumi hissəsi olur. Ümumi hissə. Ümumi hissə odur ki, sən orada onunla hal-əhval tutursan, sonra əsas məzmunu burada, belə deyək də, əhval ruhiyyəsini öyrənirsən. Üçüncü, fərqləndirici hissədir. Fərqləndirici. Fərqləndirici hissə odur ki, məktubun əsas məzmununu burada əks etdirirsən, yəni açıq şəkildə, yəni burada sən söhbət nədən gelirsə onu qeyd edirsən. Dördüncü və məktubdakı fikirləri yekunlaşdırdığın üçün bu yekunlaşdırıcı hissə olur. Yekunlaşdırıcı. Yekunlaşdırıcı hissə də yəni məktubun sonu. Yəni tezliklə görüşərik, hələlik və yaxud da ki, hansısa bir səbəb varsa, üzünlü bir səbəb varsa, üzrxahlıq edir və yaxud da ki, xoş bir səbəb varsa xoş bir etiketlərdən istifadə edir, təbrik, təşəkkür etiketlərindən istifadə edir və bu zaman göndərilən şəxsin ünvanı, adı, atasının adı, soyadı haradan göndərilibsə o şəhər, rayon, kəndin indeksi də üstündə qeyd olunur. Bu da bir sadə əməli yazı növlərindən biridir. Dəvətnamədən danışdıq, sonra anketdən danışdıq. Başqa danışmadığımız bir şey qaldı mı deyə düşünürəm. Məncə hamısından danışmışıq. Məncə, hər şeydən danışdım. İndi bununla bağlı bir test nümunəsi gətirəcəm ekrana. Əgər sizin nəsə sualınız varsa, qeyd edə bilərsiniz. Sualınız varsa, qeyd edə bilərsiniz. Rəylərdə mən o cavablandıra bilərəm. Deməli,
Salam Əlimə. Bir dəqiqə. Zəhmət olmasa ekranda bir dənə baxaq. Vəkalətnamə təsadüfən qarşıma çıxdı. Vəkalətnamə haqqında danışmamışam. Vəkalətnamə bilirsiniz ki, sırf müəyyən səbəblərdə lazım olur. Yəni həyatın bir sahəsində, yəni hansısa bir qiymətli bir əşyanı sən kiməsə etibar eləyəndə, yəni həmin şəxsə veriləndə bunun bir sənəd növüdür ki, kimə götürməliyik? Burada fikir verin. Vəkalətnamə kimə verilir? Məsələn, nümunə var burada. Məsələn, mən orta məktəb müəllimi, sinif rəhbəri olduğum 9-cu nümunədəsi cərimə kitabları mərkəzə pul şöbəsinə almaq etibar edirəm. Yəni, vəkalətnamənin tutumunda veri tarix, qeyd olunur həmin şəxsin və həmin o kimə ki etibar edir, vəkalət verir, həmin şəxsin də imzası, möhür və imzayan öz təsdiqini tapır. Yəni, bu açar söz xüsusi formada mətbəədə hazırlanmış olması da açar söz, bir də hansı bir əşyanı müəyyən təşkilatdan danışmışıq, reklamdan, annotasiyadan danışmışıq, məktubdan, referatdan danışmışıq, məruzədən danışmışıq. Ümumi sənədlərlə bağlıdır, bunların əsas xüsusiyyətlərini qeyd eləmişik, hansı əsas, hansı dövlət əhəmiyyəti daşıyır, daşımır. Deməli, bir də bu sənədlərin arasında qara hərflə verilmişlərə baxın. Akt və protokol daha çox işgüzar sənəd sayılsa da, bu sənədlər rəsmi sənəd səciyyəsi daşıyır. Bunu danışarkən danışdım. Dövlətlər arası yazışmalarda filan protokollardan, dövlət əhəmiyyətli aktlardan istifadə oluna bilər. Sonunda iki şəxsin imzası olan sənəd də qeyd olunub. Yəni, testlərdə qarşımıza çıxsa, iki şəxsin imzası, yəni məsələn protokolda iki də ola bilər, sədr və katibin imzası idi. Bir də xasiyyətnamələrdə. Aha, bir də xasiyyətnamə nədir? Xüsusən 9-cu sinifdə biz yazırıq, ibtidai sinifdə müəllimlərin sonunda şagirdlər haqqında rəy yazır xasiyyətnamələrdə. Bir də burada nümunəsi varsa göstərmək istəyirəm. Xasiyyətnamə, yəni şagird haqqında məlumat verirsən ki, filan təvəllüddə doğulmuş şagirdə verilir bu xasiyyətnamə. Məsələn, tutaq verilir. Məsələn, mən bu yaxınlara çox yazdığım üçün qeyd edeyim. Məsələn, Sabunçu rayon hərbi komissarlığına verilmək üçün təqdim olunur. Məsələn, baxın, burada bir xasiyyətnamə nümunəsi var. Məsələn, verilir kimə? 11-ci sinif şagirdi Arzu Vaqif qızına 6-cı sinifdə bizim məktəbdə oxuyur. Həmin vaxtdan deyir, onun sinif rəhbəriyəm. Sinif rəhbəri yazır xasiyyətnaməni və özünü məktəbə necə aparır, nizam intizamlıdırmı, davamiyyəti necədir, hansısa tədbirlərdə, yarışlarda nədəsə iştirak eləyirmi? Məsələn, deyir ki, maraqlı bir məqaləsi var, müəllim onu qeyd eləyib. Sinif yoldaşlarının ünsiyyəti hansı formadadır, onu qeyd eləyirsən. Yəni, xasiyyətnamədə əsas yazılması nədən irəli gəlir? Yəni, hər hansı bir şagird haqqında, hər hansı bir şəxs haqqında, belə deyək ki, sadəcə burada şagirdlər olmur da, rəhbər bir vəzifə seçiləndə də onun haqqında xasiyyətnamə yaza bilər. Dövlət orqanları tərəfindən də tələb oluna bilər. Burada onun haqqında xasiyyətnamə yazarkən biz onun ictimai fəaliyyətini, keyfiyyətlərini, xarakterik xüsusiyyətlərini, ictimai aktivliyini göstərən hissələri qeyd edirik ki, bunlar amma həcmi bir səhifədən, iki səhifədən çox olmamaq şərtində. Sonda da ən azı iki məsul şəxs imzalayır və müəssisənin möhrü vurulur. Bu da xasiyyətnamədir. Tərcümə yalan danışdıq, arayış danışdıq, şəxsin kimliyini təsdiq etmək məqsədi daşıyır, ərizədən danışdıq. Aha, əməli yazı növləri bunlar idi. İndi mən testləri ekrana gətirəcəm. Düşünürəm ki, yəqin ki, yorulmamısınız. Çünki siz qoçaq müəllimlərsiniz. Bu vaxta qədər səbrlə dinləmişsinizsə, demək ki, siz onun testində
müəyyən sual olmalı idi. Ola bilər ki, dərslərdən çıxmısınız, yorğunsunuz, bunu düşünürəm. Gəlin ekrana suallar gətirirəm. Əvvəlcə deyin görək, suallar ekranda sizə aydın görsənirmi? Sualları aydın görürsünüzmü? Burada testlərin dəqiqəsini qeyd edeyim ki, birdən kimsə ancaq testlərə baxmaq istəsəm. Testlər 1.19-da. Yəni 1 saat 19-cu dəqiqədən başlayır. Sualı cavablandıraq həmin müddət ərzində. Kimdə yaxşı görsənmirsə, ola bilər ki, o internetlə bağlıdır. Aha, artıq məmləmi cavab yazdım. 3 nəfər cavablandırıb. Məzmunca sadə və mürəkkəb olur. Təqdim olunacağı yer göstərilir. Möhür vurulur. Ştampın üstündə qeydiyyat nömrəsi göstərilir. Cavab olaraq arayış götürüblər. Digər müəllimimiz də cavab yazıbdır. O da C variantını götürüb. Bu testdə sualın cavabı belə C variantı da arayışdı. Əla. Sonra baxın, burada uyğunlaşdırmadır. Biraz diqqətli olun. 4 dənə məlumat verilib. Bunların hamısı haqqında biz danışdıq. O məlumata uyğun olan əməliyyat növlərini qruplaşdırmalısınız. İkinci sualda. Birinci sualda cavab C variantı idi. Bəli, doğruydu. İkinci sual. Aha, 1C-dir, bəli. 2-də D variantı götürmüşük. Necə qruplaşdırdıq, baxaq. Latınca qeyd aparmaq hansıdır? Anotasiyadır, bəli. Fransız sözü olub kütləvi bildiriş elan. Bu anonsdur. Mən sizə dedim, anons fransız mənşəli sözdür. 3-də ilk birinci vərəqdə yapışdırmaq. Bu protokoldur. Ə variantında yazılıb. Uzağa köçürmə mənası daşıyan protokol Telegram-da üzr istəyirəm. O da B variantıdır. 4-də B-dir. Ona görə düzgün cavab 2-də olmalıdır. D variantı. Və bir nəfərdən başqa hamı düz yazıb. O da yəqin ki, mexaniki çaşıb deyə düşünürəm. Amma yox. Əməlli başlı köklü səhvlər eləmişsiniz müəllimə. C variantı yazan gözəl müəllimimiz. Zəhmət olmasa diqqətlə baxın. Düzdür, mən izah elədim. Gəlirik 3-cü, 4-cü suallara. Əməli yazının ən sadə formal nümunələri olub, iki növü olan sadə və mürəkkəbliyindən asılı olmayaraq, sətrinin sağ tərəfində yazanın ad soyadı göstərilməklə ünvanlanan əməli yazı növü hansıdır? 3-də. Hə, Elgün müəllimə yazıb ki, 3-də əni tapmışsınızsa cavab avtomatik olaraq çıxır. Elnaz müəllimə düzdür. Sonradan görüşən müəllimə Elnaz müəllimə də cavablandırıb düzdür. Salam günə müəllimə. Üçüncü sualda ilk Elgün müəllimə cavablandırdı. Digər cavablar da gəlsin. Baxaq görək, hamı eyni fikirdədirmi? Qədər vaxt məncə kifayət edir. Bəli, cavab 3-də B variantıdır. Ərizədir. Sağ tərəfdən yazılır. Cavab da izahat olsaydı, onu da haradasa düşünə bilərdiniz ki, orada da izahatda da sətrin sağ tərəfində yazılır. Amma variantda görürsünüz, yoxdur. Ona görə biz izahatı seçməliyik. Latın mənşəli söz olub, ayrılmış komissiyanın iştirakı ilə tərtib olunan, sonda tərtib edənlərin imzası olan əməli yazı növü hansıdır? Burada açar sözü yadınızdasa mən bayaq demişdim. Ona görə hamını göydə tapmalı. 4-cü sualı ki, yəni mən bu sözü nəyə bağlı demişdim. Deyərkən də testlərdə ən çox qabağımıza çıxan söz olduğunu qeyd eləyərək açar söz kimi yadda saxlayın dedim. Bir arayışda demişdim o sözü bir şəxsin kimliyini təsdiq etmək məqsədindən. Bir də 4-də cavab variantı olaraq yazmışsınız. D variantı. D variantında nəyi seçmişsiniz? Aktı seçmişsiniz. Bəli, düz eləmişsiniz. Akt. Xüsusi komissiyanın iştirakı. Yəni bu söz komissiya sözü aktdadır. Xüsusi komissiyanın iştirakı ilə aktdır. 5-də fransız sözü olub tamaşa konsertlə bağlı olan elan deməkdir. Burada elə fransız sözündən də gedə bilərsiniz. Bacardığımız qədər aktiv və sürətli olaq. Çünki
Günün yekunudur deyə hamını başa düşürəm ki, hamı yəqin ki yorğundur, dərsdən çıxıb boşanlar var. Bacarığımız qədər aktiv olaq. 5-ci sualda bəli, A variantıdır, afişadır. Afişa fransız sözüdür, tamaşa və konsertlə bağlı olan elan deməkdir. Verilənlər nəyə aiddir? Müraciət hissəsi var, ümumi hissəsi, fərqləndirici və yekun hissəsi var. Hissələrini qeyd edib və adını seçməli ki, söhbət hansı əməli yazı nümunəsindən gedir. Aysa, o müəllimlərimiz maşallah güllə kimi yazırlar. Cavabı. Demək ki, qulaq asmağın xeyirli tərəfləri. Elnaz Vərmə yazıb ki, komissiyanın K-sı ilə yadında saxladım mən haqqı. Hər iki sözdə K var. Necə istəyirsiniz yadınızda saxlayın. Elnaz Vərmə, yetər ki, düz yazın, nəticəniz yüksək olsun. Aha. Deməli, 6-cı sualda dedik ki, cavabı E variantı götürdük. Məktub. 7-ci. İclasda iştirakçıların sayı göstərilir. İdarə üçün sədr və katib olur. Qərar hissəsi olur. Vərəqin ortasında ondan sonra sıra nömrəsi yazılır. Söhbət hansı əməli yazı növündən gedir? 7-ci sualda hansı əməli yazı növündən söhbət gedir? Yəni, kifayət qədər bunu seçmək üçün, düz cavabı seçmək üçün səbəblərimiz var. Məsələn, iclas sözünü görməyimiz, sədr katib sözünü görməyimiz, qərar sözünü görməyimiz bizdə fikir formalaşdırmalıdır ki, bəli, əhsən sizə, biz protokolu seçməliyik. 8-də hansının tərtibi zamanı bu ardıcıllığa əməl olunur? Hansının tərtibi zamanı bu ardıcıllıq gözlənilir? Başlığı olmalıdır, ümumi məzmunu olmalıdır, nəticəsi olmalıdır, imza və tarixlə yekunlaşmalıdır. 8-ci sualda. Mütləq onun başlığı olmalıdır, ümumi məzmun qeyd olunmalıdır, nəticəsi və sonda imza və tarix də öz əksini tapmalıdır. İki nəfər cavabını qeyd elədi, digərləri də qeyd eləsin və görək ki, biz doğru cavabı seçmişikmi, yoxsa yox. Yəni, şükürlər olsun ki, hələ yox sözünə heç aman vermirsiniz. Elə cavablar doğru cavablar yönümündə gedir. İki nəfər yazıb, digərləri də aktiv olub cavab bildirsin. Müəllimlərimizdən biri ərizə yazıbdır. Əsla ərizə ola bilməz. Bilmirəm, video geriyə qalıb onda. O, bəlkə də bundan qabaqki suala baxır, amma Kənan Mikayılov yazılan profil. Ərizə. Deməli, ərizə ola bilməz əsla. Çünki ərizədə biz başlıq sözündən istifadə eləmədik, nəticə sözündən istifadə eləmədik. 8-ci sualda biz doğru cavab olaraq, demək olar ki, qalanlarda düzdür. Rəy götürməliyik. Yəni, bir rəy nə ilə bağlı rəy yazırıqsa, mütləq onun başlığı olmalıdır. Yazdığımız bayaq var idi, məsələn, uşaq inşa yazıb, müəllim onun haqqında rəy verir. Yəni, həmin o inşanın adı orada başlığı idi. Sonra ümumi məzmun var idi, nəticə var idi, imza var idi, bir də tarix sonunda qeyd olmuşdu. 9-da, bəli, Aygün müəllimə, həm ibtidailər, həm filologlar üçün əməli yazı, yəqin ki, sənədə baxmışsınız da, çərçivə sənədində yazının içində durğu işarələri, orfoqrafiya və əməli yazılar qeyd olunub ki, yəni o üçündən sual düşəcək. Təbii ki, o üçündən yox, qramatikanın digər hissələri, mətn testləri və s. Amma bu da onun içində qeyd olunub. 9-da müəllim deyir C variantı, amma dəqiq bilmirəm. Hansında şəxsiyyət vəsiqəsi tələb olunur? Hətta şəxsiyyət vəsiqəsi sözünü dedim. Demək ki, diqqətli qulaq asmaq lazım idi. Görüm cavabı kim düz yazacaq? Bunu düz yazan, deməli, cəngavərdir. Diqqətlə qulaq asıb, tam diqqətlə. Müəllimlər, 9-da C yazmışsınız, amma içinizdə bir nəfər var ki, qeyri-adi bir insan var ki, Fatma Cahangirova və hal-hazırda Gülşən Bayramova da ona qatıldı. E variantı götürdü, bəli, cavab xüsusi teleqramlardır. Mən hətta qeyd elədim, axı teleqramla bağlı danışanda ki, onun adi forması var, təcili və xüsusi forması var. Xüsusi formasında şəxsiyyət vəsiqəsi də tələb oluna bilər. Düzgün cavab 9-da E variantıdır. Ay, sağ ol, Elmaz müəllimə, halal olsun. Bəli. Deməli, 10-cu sual, verilən fikirlər nəyə aiddir? Burada artıq hərəsini birinə uyğunlaşdırmırsınız. Verilən fikirlər bir şey aiddir. Rəsmi sənədlərə aid əməli yazıdır. Bir işin görülməsi üçün verilən hökm və göstərişdir. Məzmun dəqiq və aydın ifadə olunmalıdır. Yeni sətirdən nömrəsi yazılır. Sonda təşkilatın rəhbərinin imzası, soyadı, adı yazılır. Biz bugün əməli yazı nümunələrlə danışdıq. Rəsmi sənədlərdən danışmadıq da. Burada da rəsmi sənədlə bağlı bir sual düşüb, amma bunu ehtimal eləyərək də yaza bilərsiniz. Rəsmi sənədlərlə bağlı danışıb yormaq istəmədim siz, çünki bizə ən işlək olanlar işgüzar sənədlərdir.
Aha. Onda bir variant seçmişsiniz, halal olsun. Bəli, əmirdir. Əmrin bilirsiz nömrəsi olur. Fikir aydın olmalıdır. Hökm sözündən də başa düşürsünüz ki, bu əmirdir. Hansı əmr yazı nümunələri əsasən yazanın özü yazmalıdır? 11-də. Hansı əmr yazı nümunələri yazan şəxs özü yazmalıdır? Öz xəttindən yazmalıdır, yəni 11-ci sualda. Deməli, artıq cavablar gəlir. Baxaq görək, necə yazırıq, necə qeyd edirik. Deməli, iki cavab yazılıb. İkisi də eyni cavabdır. Aha, artıq 4 nəfər yazdı. Bəli, cavab C variantıdır. İzahat, ərizə və annotasiya. Protokolu əsasən özü yazmadığı məqamlar da var. Məsələn, deyirdi ki, ictimai qayda qanun pozuntusu da olur da bilirsiniz. O zaman sən öz xəttinə yazmırsan axı. Amma izahatı mütləq öz xəttinə yazmalısan, ərizəni də yazmalısan. Fərman əməli yazı nümunəsi deyil, rəsmi sənəddir. Annotasiyada kitab haqqında məlumatdır. Orada da mütləq öz xəttinə yazmalısın. Hansı əməli yazı nümunəsinə aid fikir yoxdur? Yəni, hərəsi bir dənəsinə aiddir. Bir dənəsi haqqında heç bir məlumat yoxdur 12-ci sualda. Hansı əməli yazı nümunəsinə aid fikir yoxdur? Hansı əməli yazı nümunəsinə aid fikir yoxdur? Bu, MHM-in Zeynəb müəllimə, MHM-in test vəsaitidir. Mövzunun adı əməli yazı nümunələridir. Aha, artıq cavab gəldi. Deməli, ərəb sözü olub, bir şey haqqında fikir bildirən, yəni 3-4 məlumat var. Digər məlumatları yazsaydı, cavabları açıqlayardım. Ki, hansı hansına uyğun gəlir. Ola bilər ki, şərtlərdə uzun sözlərdən, uzun cümlələrdən istifadə olunub. Ona görə vaxt gedir. Aha. Artıq 3 nəfər yazdı, əhsən. Düzgün cavabı yazmışsınız, halal olsun. Deməli, burada ərəb sözü olub bir şey haqqında fikir mülahizə bildirən bu rəydir bilirsiniz. Ərəb, yəni A variantına uyğundur. Ərəb və fars sözlərinin birləşməsindən əmələ gəlib. İş görmək və qiymətli bir əşyanı bu vəkalətnamədən söhbət gedir. Hər hansı bir məsələni aydınlaşma, şərh etmək izahatdır. Hər hansı bir təşkilat tərəfindən ayrılmış komissiya bu aktdır. Demək, hesabat haqqında heç bir məlumat yoxdur. Nöqtələrin yerinə hansı əməli yazı nümunəsinin adı yazılmalıdır? 2023-cü kitabıdır. Zeynəb müəlliməsində 2022-2023 yazılıbdır. 2022 paralel 2023. Deməli, nöqtələrin yerinə biz hansı əməli yazı nümunəsinin adını yazmalıyıq? Fidan müəllimə, çox sağ olun. Həm də açıqlamasını qeyd eləmişsiniz. İndi bir dənə tez müəllimlərin diqqətini yayındırıb baxacağım. Görüm açıqlama düz gəlir. 2-də D yazmışsınız. 3-də C yazmışsınız. 4-də E. Əhsən. Əla. Yəni, onsa cavabı tapanlar da düşün, amma siz bir-bir açıqlamasına yazmışsınız. Çox sağ olun. 13-də nöqtələrin yerinə hansı əməli yazı nümunəsinin adı yazılmalıdır? Cavab olaraq bir nəfər artıq seçib. Fatma müəllimə bugün maşallah olsun vaxtı məhdudluğa baxmır. Ev vaxtı hamıdan qabaqlayır. Çox tez yazır, operativ yazır. Yəni, təbii ki, cavablar əksəriyyətinizdə düzgündür, amma vaxtı tez dəyərləndirmək məsələsi də çox vacib məsələdir. Müəllimlərin işə qəbul imtahanlarında və yaxud da ki, sertifikasiya imtahanında. Ümumiyyətlə, imtahanda vaxt hər zaman çox vacib nüansdır. Deməli, nöqtələrin yerinə hansı əməli yazı nümunəsi yazılmalıdır? Ortaya məzmunu yazılır, verildiyi yer göstərilir. Həm hərflə, həm rəqəmlə sol tərəfdə təşkilatın ştampı qoyulur. Cavab vəkalətnamə olmalıydı. Bəli, A variantıdır.
Cevap vəkalətnamədir. Bəli. Hansı fikir tezisə aiddir? Tezislə faktla bağlı biz bugün danışmamışıq. Bilirsiniz ki, bu mətn testlərində biz bundan danışacağıq. Siz versiya söyləyin. Əgər nəsə çatışmazlıq olsa, mən açıqlayaram cavabı. Xülasədir, tezisdir. Bunlar inşallah mətn testlərinə iş apardığımız zaman bu məsələlərə diqqət yetirəcək ki, yəni tezislə nəyə fikir verməliyik? Açıqlamasını demirəm, çünki desəm artıq siz cavabı bilmiş olarsınız. Tezislə xülasənin fərqləri nələrdir? Təbii ki, bilənlər var, bilməyənlərə də indi qısa şəkildə bir məlumat verərik. Ay sağ ol, halal olsun, əla, əhsən. Deməli, müəllimlər seçdi B variantını. Tezisin doğruluğu faktla əsaslandırılmalıdır. Bəli, hansı fikir tezisə aiddir? B variantı doğru. Çünki tezis mətndən 1-2 cümlə şəklində öz əksini tapır. Yəni, mətn elə bilin ki, ən əsas ideyasını özündə əks etdirir. Və orada o faktı, yəni sübut olunmağa ehtiyacı olan fikirdən söhbət gedir. Xülasə, mətnin məzmununun qısalaşdırılmış, yığcamlaşdırılmış formasıdır, amma tezis faktla sübuta yetirilən hissəsidir. 15-də Cəmil müəllim yeni yazdığı kitabın məqsəd və əhəmiyyətini qısa şəkildə ifadə edən bir yazı yazdı. Bu zaman o hansı əməli yazı növündən istifadə etmiş olacaq? Hansı əməli yazı növündən istifadə eləmiş olacaq? Bəli. Annotasiyadan istifadə edəcək, kitabın səhifəsini, adını, kitabda nədən bəhs olunur, nəşriyyatı haradır, çap olunduğu ili qeyd olunacaq, içində ümumi məzmun qeyd olunacaq, bu annotasiyadır. 16. Hansı əməli yazıya aiddir? Baxın, elə bir dənə sözdən cavabı tapacaqsınız burada. Elə bir dənə söz var, ona görə mən bayaq danışana dedim ki, açar söz. Testlərdə ən çox qarşınıza çıxacaq sözdür. Açar söz kimi onu yadda saxlayın. Cavablar yazılır. İlhanə müəllimə yazdı 16-cı sualın ilk cavabını. Aha. Ay, sağ ol. Bəli, cavab aktdır. Xüsusi təftiş komissiyasının iştirakından tərtib olunan əməli yazı növü aktdır. Əla, halal olsun sizə əsən. Yəni, saat gec olmasına baxmayaraq, kifayət qədər aktivsiz. 17. Bir şəxs işlədiyi yeri təsdiq etdirmək istərkən hansı əməli yazı formasına ehtiyacı olur? Sualı ona görə səsləndirirəm ki, bəzi müəllimlərdə testlər bulanlıq şəkildə görsənir internetlə bağlı olaraq, yəni onların öz internetlə bağlı olaraq. Ona görə sualı səsləndirirəm ki, onlar da eşitsin. Deməli, bir variantı seçdim müəllimlərimiz. Arayış, əhsən sizə. Bəli. Təsdiq etmək, biz nə deyilir, bir şəxsin kimliyini təsdiq etmək. Bu, sağlamlıqla bağlı da ola bilərdi, kimliyi də ola bilərdi, oxuduğu təhsil müəssisəsi də ola bilərdi, işlədiyi yer də ola bilərdi. Təsdiq etdirmək məqsədi olanda orada həqiqətən sözlə başlayırdı. Həqiqətən filan yerdə yaşayır, həqiqətən filan yerdə işləyir. Bu zaman biz əməli yazı növü olaraq burada arayışı seçməliyik. 18-də deyir ki, verilənlər hansı əməli yazıya aiddir? Əməli yazı, Səbinə müəllimə artıq 18-in cavabını yazıb, halal olsun. Aha. Artıq çox sürətli yazırsınız. Maşallah gözləyməsin. 18-də məzmuna görə sadə və mürəkkəb olmaq, kimliyini təsdiq etmək sözündən artıq başa düşdünüz hamınız ki, söhbət arayışdan gedir, kimliyini təsdiq etmək. 19-cu sualda 18 may 2019-cu ildə Barcelona və Juventus komandalarının oyunu olacağı ilə bağlı məlumat verilib. Bu məlumat hansı əməli yazı növündə əks oluna bilər? Əla, əla, sözün əsl mənasını əla. Demək olar ki, səhvsiz gedirsiniz, afişa seçmişsiniz, bəli, afişada bu haqqında məlumat verilə bilər. 20-ci sualda artıq cavablandırırsınız. Məşhurlaşdırmaq məqsədi ilə bir adam və bir şey haqqında məlumat yayma hansı əməli yazı növünə aiddir? Bu da məşhurlaşdırmaq sözündən, kütləviləşdirmək sözündən yadda saxlaya bilərsiniz. Bəli, məşhurlaşdırmaq reklamdadır, qışqırmaq mənasını ifadə edir sözün mənası. Sonra 21-ci sual gəlir. 21-ci sual. Bu fikirlər hansı əməli yazı növünə aiddir? Fikir verirsinizsə, ən çox məzmunlu tutmuşuqsa əməli yazı növünün, elə ciddi bir problem yaşamayacaq. Bir sözdən, bir açar sözdən, sadə bir şeydən cavabı anında tapırıq, bitir. 21-ci sualda bəli cavab adı ərizədir. Kimə və kimdən olması bu izahatda da ola bilərdi. Amma deyir ki, məzmunu yığcam, faktlar konkret olmalıdır və izahat görürsünüz ki, variantlarda yoxdur ki, siz çaşasınız. 21-də A variantıdır. Yenə kimə və kimdən yazılması dəqiq göstərilir və əhatəyə şəkildə hərəkət və ya sözün şərhi verilir. Şərh edilən məsələ aydın olmalıdır. Şərh bilirsiniz ki, nədədir?
İzahatda da təbii ki. Düzgün cevap 22'de izahat olmalı idim. Aha, 23'de verilənlər hansı əməli yazı növünə aiddir? Kime verildiği dəqiq qeyd edilməlidir? Kimin verdiği dəqiq qeyd olunmalıdır? Etibar ediləcək anlayışın məzmunu yazılmalıdır. 3 tane məlumat verilib. Bu hansı əməli yazıya aiddir? Burada da açar söz etibar ediləcək sözüdür. Mənə gəlir ki, o etibar ediləcək sözünü görən kimi hamınız vəkalətnamə cavabını anında seçdiniz. Məntiqi olaraq. 24-cü sualda kitabın adının həcminin əks olması, kitabın nədən bəhs olması, kitabın kim üçün yazılması, bunlar hansı əməli yazının xüsusiyyətləridir? Cevab olarak C variantı seçdiyi annotasiya, bəli, kitab haqqında qısa məlumat, onun nəşriyyatı, nədən bəhs olması, bunlar həcmi, yəni səhifəsi annotasiyada göstərilir. 25-də verilənlərə əsasən aktın tərtib olunma ardıcılığını müəyyənləşdirin. Yəni burada sırf xronoloji olaraq, yəni belə deyək, tarix olaraq düzməyinizi istəyir ki, akt necə tərtib olunur, hansı sırayla, əvvəldə nədir, ortada nədir, sonda nədir. Artıq bir müəllimimiz düzüb deyəsən. Digər mənimlərə cavablandırsın. Artıq 6-7 sualımız qalıb yekunlaşdırmağa. Bu tiplərdən xoşum gəlmir. Əslində burada biz siz necə deyək gülməmə? Məsələn, baxsaz ki, sonların bitməsinə baxın, başlamasına baxın. Məsələn, misal üçün deyək. Məsələn, fikirləşirsiniz ki, 3-2-dən qabaq başlaya bilməz. Demək, bu variant getdi. Yəni, çıxdaş eləyir, onsa cavabı tapmaq olur. Hə, siz konkret olsun. Əməli yazı növünün adını tap, qutardı getdi. Xüsusiyyətlərinə görə tap. Düzgün cavab burada nə olmalıydı? Düzgün cavab burada C olmalıydı. Bəli. Əvvəlcə 3. Sol tərəfdə aktın tərtib edildiyi yer. Yadınızda Mingəçevir şəhəri. Sağda da tarixi gördü. 3. Sonra 2. Tərtib edənlərin vəzifəsi ad, soyad, atadır. Sonra 1. Yoxlamanın müddəti əks olunur. 4. Aktın nəticəsi verilir. 5. Tərtib edənlərin imzası qoyulur. Yəni sonu olsa 4-5 ilə bitməlidir. Bu aydın məsələ idi. Sadəcə ortada kibirin məsələsini yerini düzgün qoymaq lazım idi. Sonra 26-cı sualda hansı fikirlər, daha doğrusu fikirlər hansı əməli yazının xüsusiyyətidir? Adı böyük hərflə vərəqin yuxarı hissəsində yazılır. Sol tərəfdə təşkilatın ştampı qoyulur. Təqdim olunacağı yer göstərilir. Ştampın üstündə qeydiyyat nömrəsi və verilmə tarixi göstərilir. Ortada məzmun yazılır. Ay sağ ol, əhsən. Bəli, söhbət arayışdan gedirdi. Söhbət arayışdan gedirdi. Ştampın, təşkilatın ştampı, mən dedim, üstə möhür də vurulur. Ştampın üstə qeydiyyat nömrəsi verilmə tarixi göstərilir. Əla, cavab arayış olmalıdır. 27. Biri radio, televiziya və ya mətbuatda tamaşa, konsert və s. haqqında əvvəlcədən verilən müxtəsər elanı ifadə edən əməli yazıdır. Müəllimlərimiz cavablandırdı. 27-ni D variantı götürüblər. Əhsən. Bəli, cavab dedi. Bir dənə Məhərrəmov, siz E variantı götürmüsünüz. Afişa yox. Baxın, deyir ki, radio, televiziya və mətbuatda. Afişa radioda ola bilməz də. Özünüz bir dənə gözünüzün qabağına gətirin. Radio, televiziya və mətbuatda, yəni qəzetdə, tamaşa, konsert və s. haqqında əvvəlcədən verilən müxtəsər elan. Düzgün cavab olmalıdır. D variantı anons. Hansı əməli yazıların yazılma ardıcılığı eynidir? 28-ci sualda. Əməli yazıların yazılma ardıcılığı eynidir. Bəli, izahatla ərizənin yazılma ardıcılığı eynidir. Vərəqin 2-də 1 hissəsindən kimdən kimə yazılması göstərilir. Ortadan adı ərizə ya izahat. Sonra ümum məzmun yazılır və imza tarix və imza ilə də yekunlaşır.
29. Fikirlər hansı əməli yazının xüsusiyyətləridir? Və burada sözlər onsuz da hansı əməli yazı olduğunu, yəni cavab qışqırır ki, nə olar, məni seç də, cavab mənəm. Deməli, müəllimimiz D variantı yazıb, fərman yazıb. Müəllim, fərman, sırf Ceyhun müəllim, fərman sırf rəsmi sənəd sayılır və burada yazılı bir ilk birinci vərəq yapışdırmaq, bu söz konkret olaraq protokol haqqındadır və yaxud da iclas, müşavirə, plenum, bayaq mən qeyd elədim, təkcə iclas yox, söylənən çıxışları əks etdirən yenə protokoldur, yəni bu 2 və 3 konkret olaraq protokol deməkdir cavabda, yəni onu yadınızda saxlayın, cavab burada protokol olmalıdır. 30-cu sualda yenə İlgül müəllimənin sevmədiyi bir sual tipi gəldi. Protokolun tərtib olunma ardıcılığını müəyyən edin. Yəni, hansı ardıcılıqla protokol tərtib olunur? Amma yaza bilərsiniz, Elgün müəllimə, inanıram mən sizə. Sadəcə olaraq yəqin vaxt baxımından fikirləşirsiniz ki, bir dəm onu düzənə kimi vaxt gedəcək. Deməli, fərqli cavablar gəldi. B, C, Y hətta. Amma düzgün cavab cəl olmalı mənimlə. Baxın, niyə? Əvvəlcə 5 gəlir. Yığıncağın yeri, yəni iclasdan söhbət gedir də, yeri təşkilatın adı əks olunur. Yəni, məsələn, protokolun ön hissəsində yadınızda qeyd edirdik, harada təşkil olunub. Birinci 5 gəlir, sonra 3. İclasdakı iştirakçıların sayı, məsələn, neçə valideyn iştirak elədi, neçə şagird yox, üzr istəyirəm, neçə valideyn, məsələn, idarə heyətindən kimlər iştirak elədi. Sonra 2. Sədr və katib seçilir kimlərdir. Sonra 1. Gündəlik məsələlər qeyd olunur. Ən axırda da vərəqin ortasında böyük hərfdən eşidildi sözü yazılır. Aha, ancaq 2 və son tapdığı cavab çıxdı. O da ola bilər. 31. Son 2 sualımız qalıb, diqqətli ola. Verilənlərə əsasən teleqramın tərtib olunma ardıcılığını müəyyən edin. Məsələn, burada bir teleqram nümunəsi verilib. Bu artıq qayda olaraq istəmir də sizlə. Tətbiq olaraq istəyir ki, onu necə sıralayarsınız, ardıcılığa qoyarsınız. Yəni, ümumilikdə mənə elə gəlir ki, bugünkü dərsdən biz yəni, ən belə diqqəti dağınıq şəkildə izləyən müəllim belə 90% nəticə əldə elədi. Çünki testlərə yazılan cavablardan belə başa düşürəm ki, nəticə əldə elədik. Teleqramın tərtib olunma ardıcılığı. Və mən bilmək istəyərdim sizin fikrinizi bu arada ki, növbəti canlı yayında hansı mövzusunun olmasını istəyərdiniz? Yəni, hamınız, yəni burada iştirak edənlər. Onu rəylərdə qeyd edərsiniz, zəhmət olmasa ki, bunu nəzərə almağa çalışacağım. 31-ci sualda teleqramın tərtib olunma ardıcılığını müəyyən edin. Cavab olaraq C variantı gəlib. Bəli, birinci bir gəlir. Bakı şəhəri, Ələkbərov küçəsi, ev 42, yəni ünvanı qeyd edirəm. Sonra 3, Hüseynov Nicat Nuşavan oğlu kimə? Sonra 2, səni yeni yaşın münasibəti təbrik edirəm, uzun ömür can sağlığı arz edirəm. 4, Fransa Hüseynov Bulut Məzahiroğlu. Yəni, əvvəlcə kim ünvan, kimə yazıram, məzmunum nədir? Ən axırda da öz adına qeyd edir ki, kim tərəfinə yazılıb, cavab C-dir. Ay, yox, cavab C-dir. Bir dənə diqqətli ol, axırında fərqlik olubdur sizdə. Mənim oxuduğum ardıcılıq. Sonuncu sual nəhayət, onu da cavab veririk. Üslublar. Müəllim deyir ki, üslublarla bağlı. Siz müəllimə filoloqsunuz da, yəqin ki, onda. Deməli, zəhmət olmasa mətn üzrə iş. Mətn üzrə iş mən də düşünürdüm. Müəyyən mətnlər seçib birlikdə işləyə bilərik. Sadəcə olaraq, mətn üzrə işdə bir çətinlik onda yaranır ki, bəzi müəllimlərin axşam saatlarında internetində problem yaranır. Mətni oxumaqda çətinlik yaranır. Mətn üzrə işi belə eləmək olar ki, bu formanda fikirləşmişəm ki, mətnləri qabaqcadan qrupa sual şəklində atmaq, sonra o mətnlərin izahını
çəkmək. Yəni gündəlik müəyyən mətnlər. 32-ci sualda cavab C variantı seçmisiniz. Əmr. Bir işin görülməsi üçün verilən göstəriş hökmdür. Hökumət orqanlarının idarə və müəssisə rəhbərinin rəsmi sərəncamıdır. Yəni bu sərəncam sözü sizi çaşdırmamalıdır. Hökmdür sözü varsa bu artıq cavab olaraq əmr seçilməlidir. Hökm, göstəriş hökm sözü varsa biz onu seçirik. Dərsimiz bu qədər. Əməli yazılarla bağlı danışdıq. Test nümunələri işlədik. Kiməsə nəsə bir qaranlıq qalan bir məsələ varsa, soruşmaq istədiyi bir sual varsa buyurub soruşa bilər. Sonra hansı bir təklifiniz varsa, hansı mövzunun üzərində canlı yayımın olmasından bağlı təklifinizi verə bilərsiniz. İki nəfər fikrini yazdı, mən onu qeyd elədim. Diqqətinizə görə təşəkkür edirəm. Sualınızı gözləyirəm. Əgər sualınız varsa buyurun. Sualınız yoxsa canlı yayınımızı yekunlaşdıraq. Çox sağ olun ki, iştirak elədiniz. Aktiv olmağa çalışdınız. Çox sağ olun, Elmaz müəllimə. Təşəkkür edirəm. Yəni, əsas mən burada çalışdım ki, elə bir mövzuya toxunaq ki, o mövzunu çox da canlı yayın vaxtı dərs olmamış olsun. Amma sizə də çox lazımlı bir mövzu olsun. Həm gündəlik həyatda, həm dərslərinizdə. Növbəti dərsi qrupda elan kimi paylaşacaqlar böyük ehtimalla. Gülşən müəllimə narahat olmayın. Kursun belə deyək ki, izləyirsiniz də yəqin ki, hamınız ibtidai qruplar, filolog qrupları hamısında qeyd olunur. Elanlar orada paylaşılır, dərs olacağı və həmin saata yaxınlaşmağına 5 dəqiqə qalmış canlı link açılır artıq kanalda. Oradan qoşula bilərsiniz. Deməli, belə başa düşəm ki, heç bir sual yoxdur. Bir daha diqqətinizə görə təşəkkürlər. Ümid edirəm ki, bu məlumatlar hamınıza imtahanda tez-tez qarşınıza çıxan məqamlarda kömək olacaq. Siz nələrsə xatırlayacaqsınız mənim dediklərimdən və sizə lazımlı məlumatları ötürdüyüm üçün, yəni mən də çox şad olacağam ki, həm indi şadam, həm də şad olacağam ki, yəni sizə dəyərli məlumatları ötürə bildim və siz onlardan faydalana bildiniz. Sizə yararlı oldusa nə xoş bizə. Çox sağ olun, gecəniz xeyirə qalsın hər birinizə. İmtahana gedən yolunuzda uğurlar, müvəffəqiyyətlər arzu edirəm əziz müəllimlər. Çox sağ olun.